sabahınız hayır olsun. Ey tamaşaçılar, selamlıyorum her birinizi. İctimai televizyonun ümumi anonsunu gördünüz. Seyredik tabandan evvel. Biz de burada üçümüz dayanıp dikkatle izleyirdik. Çünkü çekilişlerde hamımız iştirak edildi. Bir de Günay'ın başı karşıydı hemen vaxtlar. Günay yok oydu, təsifler olsun. Ve biz orada iştirak edildi. Çok isti günler idi. Demeli, Qatar'ın yanında dayanmışdı. Ve bize de maraqlıydı ki, görürsən sonunda necə alınacaq? Ama evde bir defa bakmak lazımdır. Köşengi alınıb. Biz biraz sessiz baktık ama evde gidip sesle bakacağız. Sabahınız xeyir olsun aziz dostlar. Kimlerse bugün sevinir ki haftanın nihayet ki cüme günüdür ve nihayet ki hafta sonu yakınlaşır. Hakikaten de yorulanlara söylemek istiyorum ki hafta sonu yaxşı yaxşı dincəlin. Havalar da deyirler ki korlanacak. Havalar korlanacak. Sabahınız xeyir ve bilsen aslında bu da bir imkandır. Təsəvvür edin, belə istidən sonra havalar körlanırsa, birinci gün yani dəyişirsə, başqa cür olursa düz deyir, körlanmayın demiyor. Çünkü istənilən hava yaxşıdır. Soyur da. Soyur. Valla, mənim üçün körlanır. Payız olur. Özün düzün deyirəm, mənim üçün körlanır. Niye yağış yağacaq da? Yağış yağmayacaq, külək başlayır iki gün. Çok güclü külək. 12 dərəcədə aşağı külək olacaq, düzdür. Ama mən küləyi də xoşlayıram. Bu imkandır niyə? Mən sizə deyim, istidən birdən-birə həmin soyuğa düşməmək üçün evdə vaxt keçirdə bilərik və evdə oturub elə bil ki həm də orqanizmimizi, bədənimizi bu dəyişikliyə, ani dəyişikliyə biraz alışdıra bilərik. Yəni heç olmasa bir gün evdə otura bilərik. Çünki məsələn mənim üçün həftə sonu həftə içi qədər gərgin və hərəkətli keçir həmişə əsasən. Belə deyirlər, həftə sonu istirahət edirəm. Belə çünki baxıram görürsən harada, necə eləyir o istirahəti maraqlı. Yəni işdə olursan, işlə məşğul olursan, işdə olmursa evdə hərəkət. Və evdə hərəkət olur. Ev işləri həftə boyunca qalan işlər hansılar ki həll etmək lazımdır. Yəni kifayət qədər hərəkətli həftə sonları keçirirəm həmişə. Bulvara getmək istəsən, Günay, oradakı attraksiyonları bir baxıb seyr eləmək istəsən, görərsən ki köhnə attraksiyonlar yoxdur. Onların artıq istismar vaxtı bitib, amma onları söküblər, yerinə təzəsini də gətirməyiblər. Məsələ bundadır ki, hamı təzə attraksiyon gözləyir. Xüsusən də uşaqlar, valideynlər də gözləyir ki, aparım uşağı bir 15 dəqiqə, 10 dəqiqə o attraksiyonda başı qarışsın, mənim də beynim dinc olsun. Və bununla bağlı bir açıqlama yayılıb. Bir neçə ay əvvəl Dəniz Kənarı Bulvar Dairəsinin mətbuat katibi Könül İmamverdiyeva bildirmişdi ki, həmin attraksiyonların istismar müddəti bitdiyi üçün onlar ərazidən götürülüb. Lakin yeni attraksiyonların qurulması üçün kifayət qədər sərmayə lazımdır. Buna görə də biz investorlara müraciət etmişik. Bu artıq təzə xəbərdir və investorlardan indi hal-hazırda cavab gözləyirlər ki, bir orada mini Disneyland yaratsınlar. Balaca bir gözəl quşə olsun. Əslində o attraksiyonlar da son dəbə uyğun olsa, daha modern olsa, mənə elə gəlir ki, bizim doğrudan da gözəl bulvarımız daha da belə rənglənər, uşaqların da səsi lap çoxalar. Ekstrem olsa özdə, bax, burada gör. Kim sevir bilmirəm də, bax, o məsələ var ki, hamı da sevmir belə attraksiyonları. Ekstrem akra. Çox ekstrem xoşlanmıyor. Ama bizdə o qədər də çox deyil axı, heç demək olar ki, yoxdur. Yaşa dolduqca, bu fikirdən uzaqlaşırsan, əvvəllər uşaq vaxtı, yeni yetmə vaxtı attraksiyonları çox sevirdinsə, hətta paraşutdan atlanmağı istəyir. Ama yaşa dolduqca insanlar əksəriyyətində belə olur. Sanki qorxu hissi daha çoxalır. Və sən düşünürsən ki, yox, həyatım üzərində mübarizə aparmaq istəyirəm. Məndə tərsinə gelir proses. Şəfaya aid deyil, ama bir çox insanlara belə olur. Yox, məndə necədir vəziyyət? Adrenalinli başqa şeylər də axtarmaq istəyirəm. Attraksiyonda yox. Və bir də ki, həmişə skeptik yanaşırım. Görəsən, nə vaxt, sonuncu dəfə texniki baxış nə vaxt olubdur buna? Həqiqətən tutalım da, Lord desə, yağlayıblar mı o dəmir dömürü, baxıblar mı, təhlükəsizdir mi, doğrudan da belədir mi? Yəni bunun hamısını düşünürəm, ona görə deyirəm ki, əşi, oturmasam daha yaxşıdır. Adrenalin harada var? Futbolda var. Bax, futbola baxırsan və həmin o adrenalini tapırsan. Stadionda izləyəndə daha çox. Düzdür, bu oyuna biz yalnız televizora baxırdıq. Niyə? Çünki oyun səfərdə baş verdi. Deməli, Slovakiya ilə bizim millimiz, Azərbaycan millisi UEFA Millətlər Liqasının qrup mərhələsinin 5-ci turunda görüşdülər. Və təsəvvür edin ki, qızlar bir-biri idi hesab.
əlavə 5 dəqiqə olunanda, elə bax o 5-ci dəqiqədə bizimkilər çox həlledici bir qolu vurdular və beləliklə 1-2 hesabı, daha doğrusu 2-1 hesabı ilə biz qələbə qazandıq. Növbəti mərhələyə keçdik. İstənilən qələbə xəbəri, bilmiyorum sizdə necədir, mən də axır vaxtır belədir. İstənilən qələbə xəbərində gözüm yaşarır, başqa cür oluram. Əvvəlcə, məsələn, yaşarır. Çox həyəcanlanıram. Yəni, Azərbaycanla bağlı istənilən qələbə xəbəri mənə həyəcanlandırır. Bilmiyorum, yəqin ki, o böyük qələbə hissini yaşamışıq deyə elə bilirsən ki, hamısı onun parçasıdır. Bir-birinə elə bil, necə deyim, bir tövbə halını alır. İstənilən qələbə xəbəri sevinç hissi oyadır Azərbaycan xalqında. Doğrudan da bilmiyorum bunu kim deyib. Amma doğrudan bizim xalqa, bizim millətə qələbə yaraşır, o gözəl hisslər yaraşır. Və məndə də bir xəbər var. Əslində, çox xəbər var, amma birini deyəsən qabağa salmalı olacağım. Çünki təhsil sərgisi ilə bağlıdır və bu sərginin maraqlı cəhəti, məsələn, xəbəri oxuyanda mənim diqqətimi çəkən məqam ondan oldu ki, ancaq yəni təhsillə birbaşa təhsillə bağlı deyil, həm də ona köməkçi məfhumlarla da bağlıdır. Məsələn, tutaqım ki, psixoloji dəstək və yaxud da ki, biz deyirik, yumuşaq biliklər, onların dəstəklənməsi istiqamətində sentyabrın 30-dan oktyabrın 2-sinə dək KOBIA, KOPSKA sonra Azərbaycan Özəl Təhsil Məsələləri Asosiasiyasının tərəfdaşlığı və Xəzər Media Mərkəzinin birgə təşkilatçılığı ilə gələcəyini inşa et devizi ilə belə bir sərgi keçiriləcək. Sərginin bir daha onu vurgulamaq istəyirəm ki, maraqlı məqamlarından ibarət həm də odur ki, siz bu təhsil sərgisində dil kursları ilə, psixologiya mərkəzləri ilə, ümumiyyətlə özəl inkişaf mərkəzləri ilə tanış ola biləcəksiniz. Yəni ancaq birbaşa təhsillə bağlı yox, həm də köməkçi, deməli, lazım olan məqamlarla da, məfhumlarla da tanış ola biləcəksiniz və sizə lazım olanı özünüz üçün götürə biləcəksiniz. Sərgidə iştirak ziyarətçilər üçün tamamilə sərbəstdir və Expo mərkəzində keçiriləcək sentyabrın 30-dan oktyabrın 2-sinə dək. Bircə o Expo mərkəzinin ətrafında parking üçün yer tapmaq, maşını park etmək çox çətindir. Xüsusən də sərgilər olanda. Səhər tezdən hamı gəlir. Maşınların sayı, bax, maşınlar var, belə olurlar. Ona görə səhər tezdən gedin, yeri gəlmiş. Gün ortadan sonra getsəz, yer tapa bilməyəcəksiniz. Və yaxşı xəbərdir, amma əslində bir qədər, o qədər də həm yaxşıdır, həm yaxşı deyil. Nəyə görə? Ona görə ki, o ölkədə bal var, kifayət qədər, istehsal da var. Amma bir qədər yaxşı olmayan tərəfi odur ki, qiyməti biraz baxalaşıb. Bizdən söhbət gedir. Bizdən söhbət gedir. Və nəyə görə baxalaşıb? Bunu elə balla məşğul olan arıçılar qeyd edirlər ki, Ukrayna və Rusiya arasında baş verən müharibəyə görə arılar üçün istifadə olunan dərmanlar və ümumiyyətlə bu istehsal deməli, proseslərində istifadə olan əşyalar, ləvazimatlar və digər şeylər Rusiyadan və Türkiyədən alındığı üçün ona görə qiymət bir qədər orada bahalaşıb deyənə avtomatik olaraq bizdə də təbii ki bahalaşıb. Əvvəl 1 kilo balın qiyməti 25 manat idisə, indi artıq 1 kilo balın qiyməti 30 manata qalxıb. Mən 25 manata bal axırıncı dəfə nə vaxt almışım yadımda deyil. Mən yəni, çox da bal yiyən adamam. İndirimlə aldım, eyni adamdan alıram. Amma mənə dedi ki, indi 2 banka götür ki, sonra qiyməti qalxacaq. Mən də sonuncu aldığım qənaət edib 2 banka yoxsa, bal. Dünən yox, 2 gün bundan qabaq aldığım balın kilosu 40 manat. Nə bal oldu o elə? O gözəl baldı. O işğaldan azad olmuş ərazilərdən gələn baldır. Doğrudan da çox da ləzzətlidir, çox da dadlıdır, amma 25 manat. Sən özü demişdin ki, dadı da başqadır. Dadı tamam başqadır, doğrudan. Fərqlidir. Ümumiyyətlə, son bir neçə həftədir ki, qiymətlər həqiqətən doğrudan artıbdır. Əməlli başda bu hiss olunur. Hiss olunur. Mən bunu dünən nədə hiss elədim? Tez-tez aldığım spirtdə. Ona çox istifadə edirəm, silirəm falan belə. 1 litrlik butulkanı, adi yəni işlətdiyimiz məişət spirti, mən onu 5 manat aldım aptekdən. Yəni, həqiqətən doğrudan da fikir verdim ki, amma bəzi yerlərdə 3 manat 50 qəpiyə tapmaq olar. Amma bilmirsən də onun tərkibini. Sən bu, ya elə həmin spirtdə getməlisən sadəcə o... Depo apteklər. Və yaxud da aptek yoxsa, misal, artıq bu spirtlər dükkanlarda da satılır. Misal üçün, məişət üçün, nə misal, fet falan belə satılan yerlər var, yuyucu toz, belə bir dükkanlar olur.
oradan da sən onları onu əldə edə bilərsən daha ucuz qiymətdən. Yəni mən belə başa düşürəm ki, yenə nə qədər də bu haqda yazılırdı ki, məsəl hökumət tərəfindən qiymətlər təsdiqlənməlidir falan belə. Mən belə başa düşürəm ki, fərqli-fərqli yerlərdə qiymət dəyişimi ola bilər. Bu da deməkdir ki, dükkan sahibi və yaxud da aptek sahibi qiyməti özü tənzimləyir, eləmi? Qızlar, doğrudur. Koronavirusun lap pik dövründə mənim yadımdadır. Mən sənin dediyin həmin o adi spirti 7 manat almışdım. 7 manat. 2 bundan qabaq gələndə. Təzə başlayanda spirt yox idi içəndə. Maskalar da bahaydı. Maskalar da çox bahaydı o qiymətdə, amma doğrudan da bahalaşma təkcə spirtdə yox. Adi gündəlik istifadə etdiyimiz məhsullarda da belə artıq üstündə hansısa, yəni qəpiklə də olsa bir artım hiss olunur və hamımız təbii ki, çox şey alanda bu ümumiyyətlə ümumi büdcəyə də təsirini görürük. Təbii ki, yəni görürük ki, bahalaşma var. Mən futbol xəbərlərini davam etdirmək istəyirəm, qızlar. Qurban Qurbanovu hamı tanıyır. Nəinki Azərbaycan onu tanıyır, onu artıq bütün dünya tanıyır. Və həqiqətən də bizə ləzzət eləyir, düşmənlərimizə göz dağıdır, əladır, qəşəng. Və Qurban Qurbanovun oğlunu da artıq bütün dünya tanımağa başlayır. Futbolçudur, Musa Qurbanlı. Təsəvvür edin ki, UEFA Avropa Liqasının rəsmi səhifəsi Qurban Qurbanovun oğlu olan Musa Qurbanlının şəkilini paylaşıb. Bir də baxırıq. Bir də tam olaraq üzünü göstərsəydi. Baxardan böyle yuxarı hissədən isə onu oxşur, atasını oxşur. Deməli, nüfuzlu futbol təşkilatı, yəni UEFA, söhbət ondan gedir, Qarabağ oyuncusunun Zirə ilə qarşılaşmada vurduğu qoldan sonra etdiyi hərəkəti paylaşaraq bunları yazıb. Məhz bax, bu şəkili paylaşaraq yazıb. Qarabağ bərabərdir, beynəlxalq fasilədə liqanın zirvəsi. Qarabağ beynəlxalq fasilədə liqanın zirvəsi. Qeyd edək ki, Qarabağın futbolçusu olan Musa Qurbanlı Zirəni 7-1 hesabı ilə məğlub etdikləri görüşdə 4 qolun sahibi olubdur. Məhz 7-dən 4-ünü Musa vurubdur. Bravo! Və bununla da Azərbaycan çempionatında 38-ci pokerin müəllifi olubdur. Nə gözəl xəbərdir. O, genetikada artıq. Başa düşürsünüz, artıq gendir. Həm də ki, müəllim evin içində. Həm də ki, məşq. İdmanda məşq. Yəni, o qədər vacib bir şeydir ki, məsələn, biz qələbə qazanan bir idmançı, davamlılıq və məşq. Yəni, sən peşəkar idman bir saniyə belə istirahəti bağışlamır və sən onu ya döyüş meydanına, ya tatamiya istənilən yerdə futbol sahəsinə hara gəlirsənsə gəl, sən o az məşq elədiyini orada hiss eləyirsən. Yəni, oyun zamanı artıq harada ki oyun gedir, o zamanda onu hiss eləyirsən, doğrudan da məşq çox vacibdir. Və futbol haqda danışırıqsa, qızlar, sizin xəbəriniz var. Yəqin ki, bir çoxlarımız bu xəbəri gördük. Deməli, futbol topuna bənzər evlər istehsal olunur. Bu evləri niyə istehsal edirlər? Mən sizdə o şəkili görəndə fikirləşdim ki, niyə? Birinci ağlıma gələn oldu ki, daha başqa şeylərlə məşğul olmaq olardı. Həmişə elə xəbərlər olur, bilmirəm, sizdə belə olur yoxsa yox. Görürsün ki, çox ağıllı adamlar elə bir məsələ ilə bağlı fikir, məsələn, işləyirlər, onun üzərində işləyirlər. Deyirsən, görürsən, niyə bunu eləyirlər də, daha başqa şeylə vaxtlarını keçirdə bilərlər. Amma vaxt keçir, başa düşürsən ki, yox, bunun səbəbi var, elə məhz ona görə olar ağıllı insanlardır. Bu topların, belə evlərin yaradılmasının əsas səbəbi ondan ibarətdir ki, tsunamiyə və qasırğaya dözümlü evlərdir, seismik evlərdir. Üzə bilirlər bu evlər. Evdir, yoxsa çadır kimi bir şeydir? 50 kvadratdır sahəsi. Yəni, nədəndir divarlarının? Divarlarının nədən olması haqda məlumat yazılmamışdır. Sadəcə olaraq yazılmışdır ki, seismikdir, 50 kvadratdır. 50 artıq bu deməkdir ki, mətbəx dairə ola bilər, otaq dairə ola bilər. Yəni, 32 kvadrat metr, biz xruşovka demirik, evlər 32 kvadrat metr. Buradan baxanda adama balaca görsənir. Balaca görsənir, yəni. Balacadır, qısadan, amma yəqin ki, böyüdür. Əslində, bunlar figurudur, daha real evlər hazırlanacaq. 50 kvadrat metrdir və zəlzələyə davamlıdır. Ən gözəl və nəyə görə bunu biz fikirləşmişik deyəndə, onlardan soruşanda dedilər ki, ən bizim üçün vacib məqam ondan ibarətdir ki, ümumiyyətlə, tsunami zonasında yaşayan insanlar bu evlərdən alıb, istifadə edib, çünki üzə də bilir ev. Hansısa bir qasırğalara da bəli, davamlıdır, həm də üzə bilir. Yəni, təhlükəsizlik baxımından da vacib bir evdir. Yəni, dənizin qırağında rahat bu evi qurub yaşaya bilərsiniz, çünki ev həm də üzmək qabiliyyəti var. Nəinki üzə bilir? Nəinki üzə bilir? Biri var ki, gəmi düzdür. Yəni, misal üçün, tsunami olanda dalga qalxanda aşa bilər, həlak ola bilər.
bilərsən falan. Gəmi hətta suyun altına gedə bilər. Burada isə yumurudur deyə yuvarlaqdır. Məsələn, suyun üzərindən hətta şəlalənin üzərindən belə düşsə də heç nə olmaz. Bu məsələ o yerdədir ki, o yuvarlanıb çox uzaqlara gedə bilər. Məsələ amma bilirsən, burada bir məsələ var, nədir? Bunlar məqam odur ki, siz özünüzü qorumaq üçündür. Yəni təhlükəsizlik məqsədi ilə qurulan evdir. Siz burada yaşamaq üçün deyil. Elə bir zonada yaşayırsınız ki, orada tez-tez qasırğalar, tsunamilər baş verir və siz bu evi sifariş verirsiniz. Ev sifarişlə siz hara istəyirsiniz, sonra gətirilir, qurulur. Hansısa bir hadisə olsa girdiniz içinə və özünüzü həmin an, həmin məqamda qorudunuz. Yəni, bu, inanmıram ki, yaşamaq üçün, hə, məsələn, yaşamaq üçün nəzərdə tutulmağını çox da düşünmürəm. Yaponlar icad edir, belə mi? Yox. O haqda yox bir xəbər yoxdur. Bu yaxınlarda Yaponiyada məncə də Yaponlar ola bilər. Təbii fəlakət baş vermişdir. Kosmik gəmiyə də oxşuyur, qıraqdan baxırsan. Öyle top oxşuyur. Doğru. Balaca da pəncərəsidir. Görünüşü qeyri-adidir. Bir də o tsunami gələndə axı qəfil olur. O bir evdən o bir evə qaçıb gizlənmək məsələsi də var. Gərək elə xəbərdarlıq eləyirlər. Misal üçün, bu sonuncu dəfə Yaponiyada baş verəndə, bir həftə hardasa bundan əvvəl. Yaponiya artıq. Ondan da bir neçə gün əvvəl yazılmışdı ki, tsunami xəbərdarlığı var. Ola bilər, gözlənilirdi. Və çox güman ki... Yaponiya kimi gözəl ölkə, amma bir dənə deyir, hər gözəlin bir eybi var. O bir dənə eybləri də odur ki, seismik zona. Onlar artıq onu öyrəşiblər. Öyrəşiblər və ona uyğun da evlər tikilir. Binalarda belə gəzir. Əgər siz səyahətə yollanmaq fikrindəsizsə, ola bilsin ki, qısa bir səyahətdə ola bilər. Misal üçün, həftə sonu harasa gedə bilərsiniz, yaxın bir yerlərə, İstanbula, misal üçün Dubaya 2 saatlik, 3 saatlik o yolda darıxmayasız deyənə Azal yeni bort əyləncə sistemi təqdim edir. Bu əyləncə sistemi nədən ibarətdir? Azərbaycanın milli aviadaşıyıcısı təyyarələrin göyərtəsində yeni prinsip üzrə əyləncə sistemini tətbiq etməyə başlayır. Azaldan verilən məlumata görə artıq sərnişinlər Wi-Fi vasitəsilə təyyarənin multimedia şəbəkəsinə qoşulmaq üçün mobil cihazlardan telefon və ya planşet istifadə edə bilər. Daha sonra isə birbaşa öz gəcidləri ilə bədii və sənədli filmlərə, idman proqramlarına nəyə istəyirlərsə baxa bilirlər. Amma bu tətbiq ancaq Airbus 319 və Airbus 320 təyyarələrinin göyərtəsində tətbiq ediləcək. Bundan başlayırlar yavaş-yavaş. Yəqin sonra artıq digər təyyarələrdir. Mən sənə bir dənə söz deyim, öz adımdan deyirəm. Mənə biraz biletlər ucuz olsa, o mənim üçün ən super əyləncədir. Yəni, o sənə adını çəkdim İstanbula da, Dubaya da biraz biletlər daha münasib qiymətdə olsa, mən elə bil ki, Wi-Fi-ya qoşuldum, istədiyim filmə də baxdım. 2 saatı da rahat yataram orada, o problem deyil. Siz neynəsiniz təyyarədə? Misal üçün, nəyə üstünlük verirsiniz? Mən kitab oxuyuram. Orada film də var, musiqini də dinləmək olar. Mən kitab oxuyuram. Ən çox sevdiyim kitab oxumaqdır. Niyə? Çünki oxuyuram, biraz oxuyandan sonra yaxşı da yuxum gəlir. Kitab mənə elə bir təsiri də var. Sonra da qəşəng yatıram. Amma çox uzun yol olanda filmə baxıram. Yol çox uzun olanda. Mən özümlə kitab götürürəm, həmişə kitab götürürəm və çalışıram daha nazik, balaca kitabı götürürəm ki, mənim üçün ağır olmasın, kitab ağır olur axı. Yəni, çalışıram, xüsusi belə kitablar alıram, məsələ yol üçün. Mən üstü bər kitapları xoşlanmıram. Mənim kitablarım hamısı, bax, belədir. Qatdanan. Qatdanan, əzilən balaca, o seriyanı sevirəm. Və işte, əgər həmin təyyarədə filmə baxmaq imkan varsa, onda filmə baxıram. Filmə baxmaq imkan yoxdur, onda kitab oxuyuram. Bir də görürsən ki, filmlərin hamısına baxmısan. Yox, elə şey mümkün deyil. O qədər seçim böyükdür. Mümkün deyil axı. Hətta belə filmlər var ki, təkrar da baxa bilərsən, çoxdan da baxmasan. Seçim çox baxmıyor. Elə filmlər var ki, özüm üçün mən misal üçün elə təyyarədə kəşf eləmişəm o filmi. Gəlib sonra yerə inəndə də baxmışam ki, nə ləzzətli filmiymiş, mən görməmişəm. Mən amma qısa yolda baxa bilmirəm, çünki çatmır. Yox, yox, çatır da. 2 saat yarım uçur buradan İstanbula. 2 saat, yox. 2 saat yarım. Film deyil, 2 saatdır da indiki filmlər. Bir dənə problem nədə olur? Bir arada saxlayır. Dil məsələsində, misal üçün, əgər Türkiyə hava yollarına uçursansa, orada daha çox, misal üçün, Türk dilində, misal üçün, Rus dilində tapmaq hər filmi tapa bilmirsən. Yeni filmləri ya İngilis dilində izləməlisən, ya misal üçün, Türk dilində izləməlisən. Yəni, bu barədə biraz çətinlik ola bilər dil seçimdə, amma titrlər var, subtitrlər falan belə. Yəni, o da heç problem deyil. Əsas odur ki, sülh olsun, hamı hara istəyir, gedə bilsin. Qiymətlər də yaxşı olsun. Biletlərin qiymətləri elə olsun ki, insanlar onu ala bilsin.
bilsinler, her yere gidə bilsinler ve cibimiz de dolu olsun, cemaat da istedikleri meyveni, əti de özünə ala bilsin. Ala bilsin, bəli. Bəli, əsas odur. Qısadan sonra yenə görüşürük. Devam edirik. Müasir dünyanın en büyük belası narkomaniya. Bunun iki tane yolu var. Ya ölmelisin ya tutulmalısın. Mübarizə yolları, məhv olmuş taleyler. Narkotik her şeyimi aldı elim. Ailemi de alırdı elimi. Bir defa çekim təhlil gedim ya. 10 defa yoxdur. Bir defa dağına baktınsa gelecek, devam edecek. Felaketten geri dönmeyi bacaranlar. Bu 2008'den düz 2010'cu ile kimi devam elədi. Asıllığın məngənəsində boğulanlar ve qurtulanlar. Geriye dönüşün yollarını aktarırıq. 23 sentyabr saat 19:20'də. Nino seni elə də çox sevmir. İstəsəydi səni xilas eləyə bilərdi. Artıq o qadına bir söz demək lazımdır, komandir. Düz 3 gündür burada gözləyir. Bütün bu kəndlərdə yaşayan türkləri sürgün eləyəcəklər, Nino. Böyük Sürgün, Qafqaz serialı. 23 sentyabr, saat 22:30'da. Biz sizi Mərdəkandan salamlayırıq. Yaddaşda Bakı milyonçularına məxsus bağ evləri, villaları haqqında söhbət açacağıq. Gördüyünüz bu hovuz Hacının zamanından qalıb. Yaşı yüzə çatan bu memarlıq abdələri haqqında gəzən miflərə aydınlıq gətirəcəyik. Tarixi hadisələrlə dolu olan bu məkanlardan sirdaşınız Rahib Azəri ən maraqlı faktları sizinlə bölüşəcək. Yaddaş bu şənbə saat 18:25'də. Musiqi səmasında ulduz kimi parlayan, bu dönemin musiqi fonuna, musiqi rəmzinə, musiqi motivinə çevrilən o dövrün insanlarını bir eşq hekayətini nəql edirdi. Mahnının dövründə yaratdığı rezonans məhz buydu. Hər nəğmə bir səbəbdən yaranır. Hər nəğmənin bir tarixçəsi, bir hekayəsi, bir ömrü var. Könül Arif qızının müəllif layihəsi, bir mahnının tarixçəsi. Hər bazar saat 15:20'də İctimai Televiziyanın efirində. Sentyabr dünyada beynəlxalq işarət dilləri günü kimi qeyd olunur. Xəbəriniz var idi bundan? Mən sözün düzü eşidəndə birinci dəfə eşitdim və ən maraqlısı bir siz nədir? Mənə elə gəlir ki, belə bir günün qeyd olunması həm də onunla əlamətdardır ki, biz hamımız bir yerdə bütün insanlıq olaraq bir-birimizi anlamağa çalışdığımızı göstərir. Yəni biz bir mesaj veririk ki, biz də sizi anlamağa çalışmaq istəyirik. Hansı ki, məsələn, eşitmə məhdudiyyətli insanlar dünyada 70 milyona yaxındır və onların 80%-dən çoxu hələ inkişafda olan ölkədə yaşayır.
bu statistika son statistikadır ve niye işaret dilleri günü? Çünkü 300'ə yaxın işaret dili var, farklı ve tabii ki məhz 300'ə yaxın dil olan ve insanların bu dillerde danıştığı gün olduğu için böyle bir gün qeyd olunmalıdır ve 23 sentyabr məhz böyle bir gündür. Gəlin bugünə ait sürətimizə baxaq, sonra söhbətimizi devam edelim. Ne geçen sujetti bu. Teşekkürler Ruhiye, çok sağ ol. Teşekkür ederim. Hem için bizim emektaşımız Nuraniye'ye de teşekkür ederim. Ve Ruhiye. Ve böyle sujetlere bakanda adam istiyor ki böyle insanların sayı çok olsun. Çünkü doğrudan da biz necə, mən misal üçün gördüm onlar müxtəlif peşələrdə işləyirlər və çox sevindim. Nə yaxşı onları cəlb eləyirlər. Nə gözəl ki onlar inteqrasiya olunurlar həqiqətən də cəmiyyətdə və söhbət tək məhz bugünkü mövzudan getmir və işarət dilindən getmir. Ümumiyyətlə belə deyək də həssas qrupa aid olan insanların hamısı işlə təmin olunanda doğrudan da adam sevinir. Mən misal üçün taksi sürücüləri arasında fikir vermişəm, olur belə hallar. İctimai televiziyada da var artıq biz görəndə misal üçün elə əməkdaşlarımızı çox sevinirik ki, nəhayət onlar da bizimlə bərabərdirlər və bu lüğətin mövcud olması, araya ərsiyə gəlməsi ümumiyyətlə böyük bir nailiyyətdir. Və bu lüğət üzərində əziyyəti, zəhməti olan hər kəsə təşəkkürümüzü bildiririk və qeyd olunduğu kimi ölkənin məşhur mobil operatorlarından birinin, Narmobile'ın deməli, təşəbbüsü nəticəsində bu lüğət ortaya, ərsiyə gəlib. Təşəkkür edirik, çox gözəl. Əslində bir məqamda burada mənim diqqətimi çəkdi. Baxın, girdim jestdili.az. Deməli, Azərbaycan jestdili lüğətinə xoş gəldiniz yazılıb birinci və hərflər verilib Azərbaycan əlifbası. Əlifbaya uyğun sən hansı hərfi seçirsənsə, həmin hərfi hansı sözlər varsa sözlər çıxır və sözlər həm də göstərilir. Məsələn, elə insanlar var ki, mən bilirəm, qızım məsələn tutağım, həmişə mənə deyir ki, ana biz niyə jestdilini öyrənmirik? Çünki bilirsiniz, bir çox xarici ölkələrdə bu işarət dili öyrədilir. Yəni insanlar öz dilləri ilə yanaşı, həm də işarət dilini bilirlər ünsiyyətdə həmin insanların, yəni ünsiyyətdən qalmamaq üçün. Həm də tələbələrə, şagirdlərə, ümumiyyətlə bu dili öyrənmək istəyən insanlara da bir imkandır. Rahatlıqla, çünki video görüntüsü də var. Video ilə baxıb hərfləri öyrənirsən və sözləri öyrənib danışa bilərsən. Nara təşəkkürlər. Mənə elə gəlir ki, ümumiyyətlə belə sosial məsuliyyətli işlər bir nümunə olmalıdır digər şirkətlər üçün də. Çünki məhz belə böyük şirkətlər məhz bu sahələrə diqqət göstərməli, bu sahələrdə yeniliklərə imza atmalıdırlar. Və ümumiyyətlə mənim ən çox sevdiyim layihələr, yadımdadır bundan əvvəl çalışdığım yerdə də, ən çox sevdiyim layihələr sosial məsuliyyət layihələri idi. Onları daha çox sevirdim, daha həvəsli onların arxasınca gedirdim, daha çox istəyirdim ki, onlardan nəyisə bir işlər görək. Çünki bəlkə biz düşünürük ki, bir balaca bir iş gördük. Amma inanın ki, o xırda-xırda işlər əhatəsini genişləndirir və cəmiyyətə geri dönüşü, çox müsbət geri dönüşü olur. Davam edək. Sosial media rubrikamız var. Görək, sosial mediada ümumiyyətlə nələr baş verir, insanlar nədən yazır, nədən narahatdırlar. Ümumiyyətlə, sosial mediada istəyirsinizsə diktaban qrupu, diktaban aparıcıları sizin yazdığınızı oxusun, o zaman diktaban SM yazın sosial mediada. Biz o paylaşdıqlarınızı daha tez görəcək. Və biz burada nəyi qeyd edirik? Artıq payız qədəm qoyub. Bilirdim, sən onu deyəcəksin. Çox gözəl şəkildir. Bayaqdan o şəkilə baxıram. Çox gözəl şəkildir. Bunu göstərək efirdə və Vasif Sadıqlı yazıb ki, saat 05:03-də gəldi. Əslində, hə, düzdür, gecə. Payızda nə gözəl gəlib, bir başında belə yarpaqlardan ibarət gözəl belə saç bandı var. Yəni, bugün gəlib də, bugün. Hə, bugün gəlib. Bugün, 05:03 bugün demək. Hə, gecə ilə gündüz bərabərləşib, səhər tezdən elə yolda gələndə Rəvanla Fatih də bu barədə danışırdılar, mampası da. Həqiqətən də payız xoş gəlsin. Sülhlə gəlsin, gözəl gəlsin. Sakit geçsin, sakit geçsin. Hər kəs üçün
bərəkətli gəlsin. Gör nə gözəl qızla bunu göstərmək üzrə. Hə, mən elə bayaqdan o qıza baxıram. Sıfırdı. Kürən saçlı belə. Gəldi. Bax belə bir payız xoş gəldi. Niyə də gəlməsin? Orda niyə gəlməsin? Başqa cür olmasın. Özdə payızın rəngləri də məhz bunlar da. Qəhvəyi rənglər, hə? İsti çalarlar. İsti çalarlar. Hardasa biraz qırmızı, bardo, qəhvəyi, belə sarımtıl. Yer gəlmişkən Günay, sənin elə bu rəngin bugün geyindiyində biraz o çalarlar ona yaxındır və çox yaraşır sənə. Çox sağ ol, minnətdarım. Çox qəşəng görsən. Minnətdarım, çox sağ olun. Və sorum sosial mediada nə var? Mən bilirəm ki, İlahənin çox maraqla deyəcəyi sosial media paylaşımları var. Deməli, qızlar, yadınızdadır da uzun müddət ərzində bir ara, misal üçün, Angelina Jolie, Brad Pitt mövzusuydu, onlar ayrılanda. Misal üçün, Shakira ilə Piqué o qədər müzakirə olunmadı. O da müzakirə olmadı. Amma yadınızdadırsa Johnny Depp məsələsi və Amber Heard, eləmi? Səhvələməsi. Ha, Amber Heard. Nə qədər lap belə söhbət çürütdürdülər bu söhbəti. Niyə? Çünki məhkəmə oldu ona görə. Və həqiqətən də qız doğrudan da vampir idi. İmkan vermirdi ona. Dirəşmişdi. Həqiqətən. Düzdür, təbii ki, qızın da tərəfini tutanlar. Gör necə acıqlı olub da indi. Amma əksər insanlar Johnny Depp-in tərəfində idi. Johnny Depp-in bravo, valla, həmin məhkəmədə qalib gəldi. Eyni zamanda digər işləri də gördü. Yanında gördüyünüz bu xanım, hal-hazırda onun görüşdüyü xanımdır, sevgilisidir. Onun adı Joel Richdir, soyadı Richdir, Joel adıdır. Və bu xanım vəkildir, məhz onun müdafiə eləyirdi həmin bu işlərdə, məhkəmədə. Vəkillərdən biri idi, çünki əsas vəkil bu deyildi, digəri idi, o məşhur. Bir komanda idi də, aydın məsələdi. Olan onun vəkili idi, adı yadımdan çıxıb. Yəni, xanımın adı nə idi? Qalib olandı cümlədib, bu xanımın onunla sağollaşması, ona uğurlar diləməsi, onda gündəm oldu. Bu deyildi, bu deyildi. O birisi idi, o əsas, bax, o deyil ki, sevgilisidir. O Amber Heard-i o çöktürən sualları verən var idi, o digəri idi, bu deyildi. Əsas vəkil, bax, o idi. Bu belə deyildi, bu belə görsənmirdi. Kölgədə sakitçə. Boz kardinal. Bəlkə də elə dəstən, bəlkə də misal üçün artıq o vaxtdan başlamışdı simpatiya filan, onu da heç göstərmirlər ki, deməsin ki, yəni görürsünüz, sevgilisi çalışır ki, məsələn. İndi mənim bir dənə belə sualım var, tamaşaçılar da yaza bilər yeri gəlmişkən, sizdən də bu fikri soruşmaq istəyirəm. Bax, bu boyda qalmaqaldan sonra siz Johnny Depp kimi bir adamla görüşərdiniz ya yox? Valla, indi kimsə desək ki... Sən Johnny Depp kimi adam soruşursa? Biz desək ki, biz Johnny Depp ilə görüşmək istəmirik. Cəmat deyəcək, buna bax. Johnny Depp ürəyə gedir. Ölür ürəyə gedir. Mən deyəcək, sən hələ burada fikirləşsin. Bu qalma-qaldan sonra, bu abiyuz məsələlər, faktlar... Yəni, sən Johnny Depp fikirləşmə. Sən sadəcə olur bir insan fikirləş ki, hansı ki... Yəni, bir insan, belə qalma-qalı hadisələdir. Xoşa gələn bir insan, amma... İkisi də abiyuzör idi. Amma belə bir vəziyyətdən sonra... Bunların psixoloji deməli, təhlili var idi psixologlar. Bəli, ikisində də var idi. Sən necə şəfla, mən həyat tarixçələri tanıyıram, bilirəm ki, insan narkoman olub da və sevgilisi onu bu vəziyyətdən çıxarıb və indi çox gözəl bir ailədir. Bu, məşhurlar arasında da var. Belə Robert Downey-ni götürək, misal üçün də. Eynilik də həmin hadisə olubdur. Yox. Üçüncü tərəfə atma. Proyeksə eləmə onu üçüncü tərəfə. Konkret sənə soruşuram. Yəni, demək istəyirəm ki... Yox, demək istəyirəm ki, əgər narkomanı yenə də seçən varsa, çünki o çox aciz bir məsələdir. Bir sənəcə, çətin kimsə o vəziyyətdən çıxartmaq olar da. Belə hallar daha az olur, nəinki əksinə. Düzdür, bəlkə sadəcə xanımla alınmayıbdır, bəlkə. Yəni, mən belə başa şəhəri, sən yox. Biri ilə alınmadı ikinci. Mən çox radikalam, çünki mənə görə Johnny Depp-də də var. Yəni, o abiyuz məsələləri zəminsiz deyildi, boş deyildi onlar. Düzdür, Amber Heard biraz ağını çıxarmışdı, belə lori dildə desə. Amma bunun da canında az yoxdur ya. Yox, hiss olunur ki, qeyri-adi adamdır. Onun qeyri-adiliyi hər iki dövüşündə, hərəkətlərində, oynamağında, o fərqli, yəni onun rollarına baxanda, məsələn, mən həmişə Johnny Depp-in rollarına baxanda, mənə həmişə bilməyəcəm, mənə həmişə biraz gəlirdi ki, o biraz psixopat deməkdir, biraz
hər şeyi aşa biləcək bir adamdır. Yəni o rollarına o qədər girir ki, məsələn, sərhədsiz bir adamdır. Və təbii ki, əgər sən belə insanla ailə qurursansa və ya ümumiyyətlə münasibət qurursansa, sən təbii ki, başa düşməlisən, ümumiyyətlə istedadlı insanlarda belə hallar olur. Yəni qurban verməyə hazır olacaq qədər sevməlisən. Burada biraz başqa məqamlar var. Və ona görə mən düşünürəm ki, olmaqla, yəni şans vermək olar. Sən heç nə qazanırsa, yəni istənilən halda sən buradan qazancılı çıxacaqsan, hansısa bir münasibəti, bəli, məncə bir münasibətin təcrübəsini qazanacaqsan və yaxud da ki, ümumiyyətlə çox xoşbəxt bir şey nəticələnə bilər. Şans vermək məncə həmişə yaxşıdır. Axı, sən əvvəl görüşürsən də, məncə də biraz həyat təcrübən varsa, görüşərkən sən artıq biləcəksən də bu adamın ümumiyyətlə psixik vəziyyətin nə yerlər. İndi, mən isə bir söz deyim. Bax, Şəfanın belə... Narcistlər o dərəcədə sızırlar ki, dünyaca məşhur adamdır. Sənin psixikana o dərəcədə sızırlar ki, o qədər ustalıqla manipulasiya edirlər ki, fərqinə varmısan. Bir də görürsən ki, uçurumdasan. Yəni, həyat yoldaşı da ola bilər. Özüm xəstələnə bilirsən. Qadın da ola bilər, kişi də ola. Özüm xəstələnə bilərsən. Və fərqində deyilsən. Narcizmdə bir məsələ var ki, qarşıdakı adamı xəstələndirirlər və sən xəstələnirsən. O, artıq o vəziyyətdədir. O, belə yaşayır, öyrəşir. Amma sən xəstələnirsən və yaxud da ki, tutaqım, sən dözə bilmirsən, sənin əsəblərində hətta xəstəlik qazana bilirsən, psixi xəstəlik qazana. O qədər çox çətin məqamlardır. Bəs qadınlar arasında Şəfa kimi deyə bilərsən? Məşhur aktrisa var ki, bax, Johnny Depp-in variantı tarixdə. Angelina Jolie. O deyilərdir. Angelina Jolie. Hə, Angelina Jolie-dən üzündən hiss olunur ki, çətin adamdır. Yəni bu diaqnozlar peşəkar psixologlar tərəfindən qoyulub. Amma Johnny Depp-ə mən deməzdim, mən artıq sözü. Angelina Jolie, baxın, görün, Brad Pitt-i neynədir? Məhv elədi. O qadınlar doğrudan da əzillər. Yəni, fərqi yoxdur, kişi də ola bilər, qadın da ola bilər. Yaxşı ki, Brad Pitt, necə, türklər demişkən, kəndinə qayıtdı. Brad Pitt-dən də var da. Həmin o Brad Pitt-dir yenidən. İlahi, Brad Pitt-dən də bizdə paylaşım var. Var, var, yeri gəlmişkən, onu da paylaşa bilərsən, çünki sən kinomansan, bax, Gwyneth Paltrow oynadı. Biz siz niyə deyirik ki, ilahi desin bunlar? Çünki çox sevir və araşdırır kinoları, onu xoşlayır və... Bunu eyni səhifə paylaşıb İnstagramda Europe News-da yəqin ki, E-News, yəni Avropa xəbərləri və mən belə də bir neçə kino xəbərləri oradan götürdüm. Yenə mən danışım, hə, bunu denəsən, bizim əlavə sözümüz var. Bunlar birisi yoxsa yox, bunlar vaxtı ikən görüşürdülər. Gwyneth Paltrow və Brad Pitt. Mən biləm, mən Gwyneth Paltrow sevirəm. Yadınızda da o qalmaqal var idi, əslən yahudi olan televiziya prodüseri. Harvey Weinstein qadınları məcbur edirdi intim yaxınlığına ki, ondan sonra onlara rol verirdi. Skandal filmlərdə, televiziyada. Bəli, məhz o Gwyneth Paltrow-ya da təklif etmişdi. O vaxtlar bunlar ikisi görüşürdülər və Gwyneth Paltrow da Azərbaycanlı söhbəti. Ona demişdi ki, mən oğlanıma deyərəm, doğrudan belə doğrudan. Brad-ə deyərəm. Mən ona deyərəm ki, sənə həyatı başa salsın və həqiqətən Brad Pitt Harvey Weinstein-la söhbət eləmişdi. Daha edin məsələf ki, söhbət eləməkdir. Döymək, dalaşmaq deyil, amma belə yaxınlaşıb ona bildirmişdi ki, yerini bil, filan belə. Yəni, bu söhbət mənim çox yaxşı yadımdadır. Düşünürəm ki, çox yaraşırlar bir-birlərinə, amma ən çox Jennifer Aniston yerə də yaraşır, Brad Pitt-ə. Nəysə, Gwyneth Paltrow sağlam qidaya, glutensiz qidalanır yer gəlmişkən, sonra düzgün üz baxımına filan çox həddən artıq çox fikir verir. Və əgər mən bu cümləni düzgün tərcümə etdimsə, Brad Pitt deyir ki, məhz Gwyneth Paltrow elə bir insan idi ki, məni öyrətdi, hətta bəlkə məcbur etdi, gündə 2 dəfə üzümü yumağa, yəni üz 2 dəfə gündə təmizlənməlidir. Bir səhər oyananda, bir də axşam mütləq şəkildə əməli başlı bir neçə mərhələdən ibarət olan bir prosesdir. Koreya kosmetologiyası daha həssas yanaşır bu məsələyə və yəqin ki, Gwyneth Paltrow Brad Pitt-ə bunu başa salıb. Çünki bu tək qadınlara aid olan məsələ deyil. Bəzi kosmetologiyada belə məqamlar var ki, onu kişilər də eləməlidir. Misal üçün, hətta manikuru belə, yəni dırnağı kəsmək, səliqəli saxlamaq, manikuru demək deyil ki, rəngli olsun. Lak sonuncu mərhələdir. Söhbət məhz onu təmiz saxlamaqdan gedir. Eyni məsələdə də üzü təmizləmək kişilər üçün xüsusi kremlər var, lasyonlar var. Mütləq şəkildə bunlardan istifadə etmək lazımdır. Cəsarətə baxırsan. Yəni, adam etiraf edir ki, Gwyneth Paltrow-a qədər üzünü yumurmuş. Yox, gündə 2 dəfə. Gündə 2 dəfə məsələsi var orada. Mənə öyrətdi ki, mən üzümü yiyim.
özdeki adamın özü belə gözəl olsun ve gündə 2 dəfə yumasına bala dur özünə bax güzgüdə özünü yuda bala mən onun yerinə olsam ancaq özümə baxaram. Bax şəkildə görün necə mülayim cütlükdülər də. Gəncdilər görünürlər. Şafa gəncdilər. Harmoniya yaradırlar. Bir-birinə bax o harmoniya var ve baxırsan ki amma o flash deyirlər də. Vspışka. Qığılcım. Qığılcım. Qığılcım o yoxdur. O yoxdur ve Angelina Jolie ilə amma o var idi. Ona göre de bak, axırda elə oldu. Yani, çünkü elə bir filmden başlamışlar ki, Miss Smith. O biraz... O film başlayarak qığılcım. Filmler gəncdilər axı. Həm də çox gəncdilər. Yəni qığılcım da məli gərək. Bu yo, fotoda... Gwyneth Paltrow özü de axı elə baxanda belə... Çox yani, sakitdir. Narsisti, onda psixopatlı. İstəyirsiniz üçüncü şəkili de onda... And Just Like That. Hə, deyək də. And Just... Bilmiyorum siz baktınız, serial söhbət hansı serialdan gedir? Deməli, 4 rəfiqə böyük şəhərdə seks, böyük şəhərdə seks, belə adlanır. Yo, o serial, o deyil. O serialın ardı, o serialın ardı, And Just Like That, belə adlanır. İki rəfiqədir burada. Orada yox, orada 3'dür. Burada 3'dür, hə, Samant, burada 3'dür. Samanta yoxdur. Yox, Samanta yoxdur orada, orada çünki razılaşmayıb filmə çəkilmək üçün. Və bu serialın, deməli, ilk seriyasına, epizoduna mən baxmağa başladım. O qədər, o dərəcədə maraqsız gəldi ki mənə. Ardına baxmadım. PR-ı çox güclüydü. Baxa bilmədim qızlar, çox darıxdırıcı idi. Və artıq bunun ikinci mövsümü çəkilir. Və biz şəkildə aktrisanı görürük, Sarah Jessica Parker'ı görürük. Baş qəhrəmanı, həmin serialın baş qəhrəmanıdır. Və artıq bunun deməli, ikinci sezonun, ikinci mövsümün bir Parker, reklamıdır. Parker, siz baxdınız yoxsa Parker yox? Bu rollarda qocaldı. Yox, mən baxmadım. Hamısı yaşlanır. Ha, yox, bu obraz da qocaldı. Mənə çox qəribə gəlir. Bu qadın məhz bax, necə deyim, bax, bu obrazda yaşlandı da başqa bir. Siz bilirsiniz o kimin sevgilisi olub? Özdə o Robert Downey'in. Ha, cavan olan, cavan olanda elə bax Brad Pitt ilə Gwyneth Paltrow yaşda olarkən və çox maraqlı görsənirdilər. Ha, ikinci görsənirdilər. Yaraşırdılar bir-birlərinə. İkinci sezonda çox reklam olunur, sizə deyim ki, Azərbaycan dilinə necə tərcümə eləyir bunu? Bax belə, sadəcə belə. O belə bir. Bu yəqin ki, bax belə. Bax belə. Bax belə olar. Belə də olar bəlkə, bax belə. Çox sonra qızlar, siz nədən danışırsınız deyin, zəhmət olmasa əgər davam edin. Kitabxana var idi burada, gəlin ondan danışaq, maraqlıdır. Yox. Hə, bu Çində. Junshu, Çində kitabxanadır. Kitabxananın şəklinə baxın, bu dəhşətli bir şeydir. Çox maraqlı, çox qəşəngdir. Çox maraqlıdır. Pləkənlərə fikir verin, siz hətta o sütunlar var, ha. Orada da kitab var. İçində, o pləkənin yanında başlayan, o da kitabdır. O da kitabdır. Onun da ətrafı kitabdır, dairəli olaraq. İlahi, mən baxdım ki, oxudum, mənə maraqlı gəldi ki, necə ola bilər ki, hər yer kitab görsənsin də. Bir dənə pləkənin üstündə yoxdur kitab. İndi söhbət, pləkənin altında da var, amma burada həm də aynalar var, güzgülər. Yəni, hər yer tikili deyil. Güzgülər sən orada harada gördün? Güzgülər də var. Mən oxudum bunun haqqında, kitabxana haqqında oxudum və dedilər ki, mənə maraqlı gəldi ki, ola bilməz axı hər yerdə kitab olsun da. Yəni, necə ola bilər o tərəfdə də kitab? Yəni, hansı adam durmalıdır da burada, hansı bir adam bu kitabı götürməlidir, yəni onun üçün də bir yer olmalıdır. Sən düşünsən ki, güzgü də ona görə belə görsənir. Güzgülər də var. Yəni, bu layihədə güzgülərdən də istifadə edirlər. Çox qəşəngdir, çox da ondan qeyri-adidir. Ümumiyyətlə, Çində belə kitabxanalar, məhz bu şəbəkəyə aid kitabxanalar, bax, belə qeyri-adidir. Mən onların bir neçə kitabxanasına da baxdım. Fərqli-fərqli bir şeylərdir. Doğrudan? Sən olmuşsan axı Çində? Yox, mən Yaponiyada olmuşam. Sən Yaponiyada olmuşsan. Yaponiyada olmuşam, amma məhz bu kitabxana şəbəkəsinə baxdım. Bunlar... İnternetdə baxdım. Bunların, necə deyim, yəni o fişqası, sarı xətti bunlarında, deyək ki, sarı simləri odur ki, bunlar kitabxanaları belə tikirlər, çox fərqli, qeyri-adi dizayn verirlər kitabxanalarına və insanlar da məhz buna görə də gəlirlər o kitab. Həm də bir dənə məsələdir ki, şimdi görün nə qədər kitab yığılıb ora. Elə bir, bax bu, deməli, binaya baxanda, interyerinə baxanda da, söhbət interyerindən belə gedir, eksteryerini görmür indi, deyə bilmərəm. Amma baxanda hansı məşhur arxitektur, memarlıq, abidəsi, tikilisi sizdə yada düşür? Kolizey? Yox. Kolizey ilə də bənzəmir bəlkə biraz kənardan. Kolizey, yox, niyə ki? Əslində kitabları çıxartsam bənziyir. Mən Sagrada Familia yadıma düşür, Gaudinin. İçərdən? Hə. İçərdən, hə? Ümumiyyətlə, o formalar, fikir ver, o
dairəvi. İş orasındadır ki, o Sagrada Familiyanın qarşısında o qədər fotoristlər ona görə yəqin. O qədər bu tikinti üçün nəzərdə tutulan nərdivan falan var ki, yəni normal onu normal şəkildə onu görmək olmur. Neçə ildir artıq görün, neçə illərdir davam edir onun təmiri, hələ də bitmir. Daha doğrusu tikintisi davam edir. Çünki eyni vəziyyət Milanda Duomo ilə də. Yuxarılar hələ də tikilir. Və bu memarlıq abidələrinin və onların o memarlarının sən dahiliyinə bax ki, o çirçocu əsrlər boyu qoyublar, nəsildən nəsilə ötürüblər, o çirçoculara əsasən tikilir, davam etdirilir. Yəni, yeni bir şey icad eləmirlər orada. Amma bu, məhz bu yenidir. Niderland rəssamıdır, Maurice Escher, onun əsərindən ilhamlanıblar və əsərlərindən, bir neçə əsərindən ilhamlanıblar və belə bir kitabxana yaradıblar. Orta əsrlərə daha çox bənzir. Hətta mən biraz Game of Thrones serialını, orada daha çox taxt oyunları serialını biraz xatırlatdım, rənglərini görə filan yox. Müasirliklə mən heç bir əlaqə görmürəm. Çin deyəndə elə, mən müasirlik düşünmürəm. Düzdür, onlar texnologiya da inkişaf edirlər. Amma buna baxmayaraq, Çin deyəndə istər-istəməz qədim Çin fəlsəfəsi, qədim Çin ümumiyyətlə hər şeydə, həyata münasibət filan tarixə aparır. Ənənələrə sadiq. Belə kitabxanada bir dənə kitabı götürəsən, sakitcə görür. Amma orada sakitlik olmaz yəqin ki. Bir gedib görəsən bu kitabxananı. İnşallah Çinə getmək bizə qismət olsun. Bilməm də belə, amma sakitlik, kitab götürən yerdə yox, oxu zalında sakitlik olar. Çində yəqin elə səliqə yaradı bunlar ki, orada istənilən belə insan gəlib orada rahatlıqla yəqin o kitabı oxuya bilər. Qismət olsun da, qismət olsun. Qismət olsun, gedərik. Qismət olsa bir başqa yerə də gedərik. Çünki o yerdə bizim dahi mütəfəkkirimizin abidəsi ucaldılıb. Söhbət Romadan gedir, Villa di Borghese-dən gedir və İtaliyan paytaxtı Roma şəhərində Viale Madam Letizia küçəsində yerləşən Villa Borghese parkında dahi Azərbaycan şairi və mütəfəkkiri Nizami Gəncəvinin abidəsi və mən bunu italyanca oxuyacam. Poeta Azərbaycano, italyan aksenti ilə oxuyuram, Nizami Gəncəvi və orada doğum və vəfat tarixləri yazılıb, qeyd olunub. Villa Borghese-ni Google-da baxsaz, bir neçə kompleksdən ibarət bir yerdir, orada saray da var. Məşhur onların o Borghese Gardens deyirlər, məşhur o bağları, bağçaları var və belə adətən yerlərdə, indi bunu görməmişəm, qismət olsa gedib görərəm, belə yerlərdə adətən gedirsən, bir də görsən qarşına bir heykəl çıxdı, bir az da gedirsən, görsən qarşına daha bir kiminsə heykəli çıxdı, yəni orada adətən elə eləyirlər heykəlləri, ayrıca təmtəraqlı haradasa yerləşdirmirlər, bir bağçada gəzirsən, görürsən, aha, bu hansısa bir dahinin heykəldir, bu isə digərinin heykəldir, çox maraqlı görünür. Heykəl məncə çox gözəldir, mən yəni çox bəyəndim. Mən də bəyəndim, piyedestaldadır özü. Hə, belə bir oturub, çox ağır belə yaxşı görsənir. Və İtaliyada olması da təbii ki, və Azərbaycan şairi kimi qeyd olunması da xüsusilə. Bəli. Neçə gündür biz bu haqda demək istəyirik, sadəcə o qədər xəbərlər çoxdur, mövzularımız, qonaqlar falan çatdıra bilmirdik. Amma yenə də özümüzə borc bilirik, sizi də məlumatlandıraq, əziz tamaşaçılar, işdi xəbəriniz yoxdursa. Fərid Bərdaşınaz, texnobloger bölüşmüşdü. Bu həm şəkil var idi orada, xəritə görsənirdi, belə də peyk xəritəsi və həmçinin yazıb. Deməli, söhbət Elon Musk-dan gedir və Azərbaycandan gedir. Elon Musk müjdəni verib, gələn ilin birinci rübü Azərbaycan peyk internetinə qoşulur. Deməli, gələn ildən etibarən, birinci rübdən etibarən, söhbət ilk 3 aydan gedir, Azərbaycan peyk internetinə qoşulacaq. Elon Musk-ın Starlink şirkəti, deyəsən, Azərbaycan bizdən, Azərbaycandan icazəni də alıbdır bizim rəhbərlikdən və təbii ki, icazə almasa bunu edə bilməz. Mən bunu dəqiq bilirəm, niyə? Çünki 2 gün bundan əvvəl bir xəbər var idi ki, Elon Musk eyni məsələni, deyəsən, İranda da etmək istəyir. Sadəcə bunun üçün Amerika Birləşmiş Ştatlarının hökumətindən icazə almalıdır sanksiyalara görə, məhz buna görə. Bir də gördün, Elon Musk gəldi Bakıya. Gələcək və mən onunla görüşəcəm.
Bəs Pavel Durov? Yox, bəs görüşməsən, bax birdən alınmadı. Xəyanət, Pavel Durov. Yox, birinci yılın var. Şəfa, görüş alınmasa nə olacaq? Sən, yəni sən mən kainata göndərəm də bu istəyimi də, Günay xanım. Siz niyə bunun qarşısını alırsınız axı? Mən kainata göndərəm. Bizim, deməli, radio aparıcıların, tanımış radio aparıcılarından biri olan doktor Ziya çox yaxşı bir, uğurlu bir zarafat eləmişdi bu mövzuya. Deyir ki, Elon Musk'la dostlaşmaq lazımdır. Sən demiş ki, Elon Musk'la dostlaşmaq lazımdır. Çünki deyir, yəni bu biraz qara yumur kimi səslənə bilər, çox üzr istəyirəm. Çünki deyir, son zamanlar bütün dünyada baş verənləri nəzərə alsaq, yəqin ki, artıq deyir, Marsda bəli, yer tapmalıyıq, özümüzə yer eləməliyik indidən. Ona görə də məhz Elon Musk'la dostlaşmaq lazımdır. Pavel Durova isə sevgimi elə bildirirəm ki, Telegramda varam. Bu artıq ona sevgimdən. Aktivsən Telegramda? Telegramda, hə. Amma... kimləri izləyirsən, kimləri oxuyursan? Deməli, deyəcəm amma, bilmirəm, indi Rus mütəxəssislərinə qarşı ola bilsin münasibət indi başqadır. Rusiya psixoloqları var, onları izləyirəm. Yox, niyə? Normal əvvəlki kimi, əvvəlki qaydada necə izləyirdim elə? Bütün astroloqlar izləyir, əhəmiyyətli astroloqlar. Bütün yox, bir astroloqu, cəmi bircə astroloq izləyirəm, amma onu bir dənə mindəniyə dəyir, onu da söyləyir. Kimdir? Bir dənə Angela Perov. Ukraynalı astroloqdur. Yeri Angela? Gəlmiş ki, Angela Perov. Eşitməm. Yeri gəlmiş ki, Ukraynalıdır ya. Hər dəfə deyir danışılma. Yox, bilirsən necə, Şəfa birini izləyir, amma qalanlar hamısı Şəfanı izləyir də. Yəni, o astroloqlar birini izləyir, qalan bütün astroloqlar Şəfanı izləyir. Amma yeri gəlmiş ki, onun proqnozları düz çıxır, müharibəyə aid də var idi, linkini atarım sənə. Sonra psixoloqlar, yenə də rusiyalı psixoloqlar var çoxlu, amma Lapkovski deyil. Bəs yerində mən elə Johnny Depp, Angelina Jolie, Brad Pitt, bax onların da psixotik portretləri hamısını çox gözəl. Deməli, psixologiya, astrologiya və psixologiya. Sən Telegramda daha çox bir də təbii ki, food floristika və ondan çıxan digər məsələlər. Şəfa, mən niyə izləmirsən? Bəs mən də Telegramda var. Bəli, mən varam Telegramda. Və sən oradan yazırsan nəsə? Yox, yazmıram. Amma məsələyə nə dəxli var ki, kitab. Sən mən sadəcə onu izləməlisən. Nasıl yazma? İndi hamı yazılan adamı izləməlisən. Mən sənə bugün orada qəşəng bir dənə emoji göndərəcəm. O da belə emojilara sifkələn. Sonra da deyirlər ki, indi bax mən deyəcəm bunu. Efirdən əvvəl demişəm, özünə bilir, eşidib. Sonra da deyirlər ki, bax, şir bürcü özünü tərifləyir. Yox, məncə günahın yüksələn bürcü ilə şir bürcü. Amma mən bir şey deyim mən. Mən yüksələn bürcüm şir bürcü deyirəm. Yox, ciddi deyirəm. Mən özümü tərifləmirəm. Mən bu ciddi dediyim məsələləri siz niyə belə gülürsünüz? Mən heç nə yazmasam. Günah, elə şirin alınır sən də. Çox sağ ol. Tam səmimi deyim. Həm də sən onu yumurla deyirsən deyə zarafat. Doğrudan çox şirin alınır və ləzzət eləyir. Amma mən sizə bir dənə söz deyim. Ləzzət eləyən bir dənə söhbət olacaq bundan sonra. Doğrudan. Söhbət bitəndə hamımız eyni söz deyəcək ki, ay necə gözəl, necə maraqlı bir söhbət oldu. Bizim cümə qonağı var bu günləri və mən cümə gününü sevdiyim məqamlardan biri oldu ki, sonra 6 bazar, şənbə, bazar günü gəlir, bir az da olsa istirahat imkanımız var. Həm də cümə günü bizim cümə qonağımız olur və biz bir insanla daha çox danışmaq, onu daha çox tanımaq imkanı əldə edirik. Cümə qonağımızı təqdim edəcəyik sizə, birazdan siz onu görəcəksiniz. Bizim efirimizin, səhv eləmirəmsə, ilk cümə günüdür, eləmi? Yeni mövsümdən söhbət gedir. Bəli, artıq yeni mövsümdə ictimai televiziyada bizim anonsumuzu da görürsünüz, ümumi anonsumuzu. Qəşəng gördü, o sarı rənglərə də fikir verirsiniz, söhbət təkməm qeymindən getirir, ümumiyyətlə. Yəni, ictimainin loqosuna və sarı həm də bu günəşdir də, sarı qızıldır, günəşdir, hər şeyin işıq saçması deməkdir, işini sevmək deməkdir. Çünki insan işini sevəndə, onda həmçinin insan işıq saçır. Bəli, hər şey sevgi ilə yanaşanda. Və bizim qonağımız, ilk cümə qonağımız belə insanlardandır. Həqiqətən öz işini çox sevir. Öz işin peşəkarıdır, mütəxəssisidir. Mən neçə ildir radio, televiziya sayəsində, amma mən sadəcə həm radioda olmuşam, həm arada televiziyada. Amma bu insan neçə ildir ki, həqiqətən televiziyada və hər dəfə çox uğurlu layihələr olub, özə gənclərlə, onda özü çox yeni yetməkdir bəlkə də, və gənclərlə işləmək üstünü verir, o da mənim kimi gəncləri çox sevir. Nəyəsə, görürsünüz, söhbətlər çoxdur və söhbətimiz də elə kimdən gedir. Daha çox
prodüser kimi tanınır, məhz televiziya prodüseri bu. Bu yer gəlmişkən ayrı bir kateqoriyada, bu ayrı bir istedatdır, məhz prodüser. Zülfət xanım Babayeva Qasımova, hoş gəlmişsiniz. Burayeva. O, üzr istəyirəm, Burayeva Qasımova, çox-çox üzr istəyirəm. Özdə ki, mən o qədər öyrəşmişəm Zule deməyə. O kadar öğrenmişim. Ona göre, ham elə deyir. Ona göre mənə üzlüfət demək bir qədər çətini çəkirəm. Amma yenə də verilişimizin qaydalarına riayət etməklə elə belə də deyəcəm. Üzlüfət xanım Burayeva Qasımova. Hoş gəlmişsiniz. Çox sağ olun. Çox sağ olun. Sizi də yeni mövsümünüz uğurlu olsun. Təbrik edirəm. Təşəkkür edirik sizinlə baxam. Çünki bu mövsümün sizə də bir başa aidiyyatı var. Bəli, bu dəfə biraz daha böyük yüklə oldu deyəsən. Bəli, ictimai televiziya aidiyyatı çoxdan var. Zülfət xanımın sadəcə belə deyək də bir... həm işin içindəydi, amma bir az sanki kənardan production işləri, televiziya diliyinə desək belə deyək. Amma artıq bu mövsümdən başlayaraq, Zülfət xanım tam olaraq qoşulubdur ictimai televiziya əməkdaşlarının sırasına, hətta rəhbər vəzifəyə, deməli, Sabahın Xeyr Azərbaycan diktabandan əvvəl olan efirdə, səhv 7-də başlıyor sizə, nəmi? 7-dən 10-a kimi uşaqlar efirdə olurlar. Məhz həmin, bax, bu işlərə baxan rəhbərlik edən Zülfət xanımdır. Təbrik edirik sizi. Təbrik edirik. Təşəkkür edirəm. Və işlərinizdə sizə uğurlar arzu edirik. Soruşmaq istəyirik ki, necədir vəziyyət? Qoşulmağınıza peşman deyirsiniz ki, belə rəhbər vəzifəyə və hansı dəyişikliklər olacaq Sabahın Xeyr Azərbaycanda? Gözlənilirmi? Nə vaxt olacaq? Birinci, özümdəki dəyişiklikdən danışım ki, hər gün səhər 7-də işdə olmaq mənim həyatımda tam yenilikdir. Və ilk dəfədir ki, bu rejimdə bir işə başlayıram. Hər efirə gəlirsiniz. Bəli, gəlirəm və bu ömrüm uzanıb. Yəni, bir ayda artıq bunu hiss edirəm ki, daha çox yaşayıram. İnsan səhər yuxudan tez durur. Bir var durursan, bir aktiv fəaliyyətin olmur. Bir də var durursan, artıq konkret işlə məşğul olursan da. Amma onda gələk axşam tez yatasız da, o da məndə alınmır. O da tənzimləmək olur. Bəli, axşam tez yatmaq 11-dən tez heç mümkün deyil. 11 tezdir, yaxşıdır 11. 11 əladır, amma alınmasa belə, o səhərə gümrah durmağın özü və duran kimi də artıq... 7-də efir başlayır, 6-dan artıq yazışmalar, əlaqələr filan bunlar başlayır. Beyin tam aktiv fəaliyyətə qoşulur və hiss edirəm ki, ən qorxduğum da buydu əslində, bunu bacararammı deyə. Oyanmaq məsələsi. Oyanmaq və oyanan kimi də işləmək, bunu bacararammı deyə. Səhər efirinin həyəcanını da bilirsiniz, ani qərarlar vermək, ani istiqamətlər dəyişir, gündəmə uyğunlaşmaq, bəli, 3 saat canlı efir. Amma bunun ən xoş tərəfi odur ki, dediyim kimi, ömrüm uzanıb, çox yaşayıram və bu da xoşdur. Çox iş görə bilirsiniz. Bəli, çox iş görə... Günün sonunda hər insan özü düşünür də, bu günüm necə keçdi. O qədər doludur ki, həm insanlarla, gözəl insanlarla, həm də əhatə dairən böyüyüb, sıxlaşıb birdən-birə, bu ünsiyyət sıxlaşıb və həm də günün sonunda... Və ən yaxşısı da odur ki, günün sonu çatmamış sabahı düşünürsən. Sabahki məqsədlər insanda başqa bir motivasiya, bir simul verir ki, sabahda bu var, bu var, bunları da eləmək lazımdır. Ona görə bu tərəfi... Özünüzü dəyişdirdiniz. Bəs layihənin içində nələr dəyişdirdik? Layihənin içində layihə özü artıq illərdir uğurlu və tamaşaçının da yetərincə rəğbətini qazanmış layihədir. Mən düşünmürəm, orada mən birdən-birə nəsə edəcəm. Amma çox peşəkar və gözəl komanda var. Ümid edirəm ki, biz bu komandayla... Çox yaxşı uşaqlardım. Mən bir ara onlarla çalışırdım. Çox gözəl qoyub keçib öz layihəsinə. Bilirsiniz, müəllif layihəsi olduğu üçün, yükü çoxaldığı üçün ayrılmaq istəyib layihədən. İş orasındadır ki, hamımız tamaşaçılar könüldən onu istəyirdir. O veriliş çox əhəmiyyətli bir layihədir. Könül o verilişi sayını çoxaltsın. Və hətta bəzi məsələləri aramızda müzakirə etmək üçün bir könə yeni məsələsi. Mən könlü tapa bilmirəm artıq. O qədər sıx qrafiki var ki, çəkiliş qrafiki və birdən-birə o da öz sevdiyi işlə məşğul olur və onun arzusuna uyğun olaraq rəhbərlik bu dəyişikliyi edib. Bir mahnı tarixçəsi, söhbət bir mahnı layihədən gedir. Bir mahnı tarixçəsi, ümumiyyətlə, mənə elə gəlir ki, Azərbaycan telemekanının ən yadda qalan, əgər məsələn 10 veriliş deyilirsə, o verilişin biri məsələmi, o da ümumi telemekan. Və könül çox yerindədir, əsil yerindədir. Yəni, o könülə görə elə odur məncə elə, o çox əhəmiyyətlidir. Və elədir, hər rastlaşdığımda onu xoşbaxt görürəm öz işi ilə. Yaradıcı adamı administrativ işə təyin etmək məncə bir cəzadır.
Həqiqətən də bu mənim də başıma gəlib. Mən internistdə işləyəndə birinci yaradıcı işlə məşğul idim. Sonra orada bir Alman direktorumuz var idi. O məni administrativ işə keçirdi. Mən ona görə internistdən ayrıldım. Çünki həyat mənasızlaşmışdı birdən-birə. Amma yenə də mənim yaradıcılığımdan, könlün yaradıcılığını müqayisə etmək olmazdı. O tamam başqa bir şeydir. Məndə bir şeyi qurmaqdırsa, o yaradır və onu onun kimi inanmıram, kimsə bacarır. Bəlkə də daha iddialı olar. Həqiqətən könül o layihəni o qədər gözəl edir ki, o layihə könülsüz ayrı təsəvvür olunmur. Amma bu layihədə artıq... Bəli, bu layihədə də artıq bu komanda və yeni işlər səhər efirinin də ən böyük məsuliyyəti bildiyimiz kimi günü necə başlayırsan. İnsanın günü bundan asılı olur da. Əhval ruhiyyəsi bütün gündəmdən olur. Və bütün gündəmdən asılı olmayaraq biz, məncə borcumuzdur ki, ilk olaraq tamaşaçının da, özümüzün də insanın gününü yaxşı başlamasına nail olaq. Daha çox, hətta bir negativ bir hadisə baş veribsə belə son günlərdə olduğu kimi, onu belə, bəli, yumşaq şəkildə, yəni biz həmişə Allah uzaq eləsin hər kəsdən, bəd xəbəri də səhərlər yumşaq veririk ki, insan yuxudan yeni durub. Amma tamaşaçılar da kafrizlidir, hər hansı belə bir xəbəri yumşaq təqdim edəndə bilər əsəbləşir ki, bunlara bir bax. Bəli, o qızıl ortanı tutmaq da çox çətindir. Sözsüz ki, baş verənlərin hamısının fonunda, amma səhər kanalı buna məcburdur, bunu etməyə məcburdur. İnsan gününü açan kimi bir şokla aça bilməz də. Çalışırıq ki, o ortanı tutaq və hələ yeni mövsümün özünü gördüyünüz kimi bizim gözəl anonsumuz bu gün getdi hələ efirə. Çünki baş verən hadisələr, şəhidlərimizin itkisi, bizim onlara alışmağımız mümkün deyil. Amma insan özünü alışdırmağa çalışır da, qəbul edə bilmirsən, o ağrını yaşayırsan, amma zaman lazım olur ki, insan ona alışsın və elə sizin dediyiniz kimi tamaşaçı da bizi qınamasın deyə biraz adaptasiyanı rahat formada etmək istəyirik. Sizə də deməli, belə başa düşdüm ki, adaptasiya gedir hal-hazırda, amma sonradan artıq verilişin içində yəqin dəşiklər olacaq. Bəli, yeniliklər olacaq, yeni rubrikalar, layihələr, əhatə dairəsini genişləndirmək və sosial mediyadan paralel addımlamaq məcburuq buna da. Bir çox şeylər, ümid edirəm, görəcəklər hər halda. Zülfə xan, Quincy McCoy-un bir kitabı var, Vişanye bez pamyəx, rusca. Amma Azərbaycanca tərcümə eləsək, maniyyəsiz efir deməkdir. Əslində, efirə və səhər, sırf səhər şovlarına həsr olunmuş bir kitabdır. O kitabı oxuyarkən bir məqam mənim diqqətimi çəkdi ki, o söyləyir ki, orada səhər efirində hər hansı bir dəyişiklikləri etmək böyük bir riskdir. Böyük bir riskdir, çünki buna artıq alışan tamaşaçıları var və o dəyişiklikləri edəcəksən bir müddətdən sonra o tamaşaçı ona alışmaya bilər, yenidən əvvələ səni qaytarmaq istəyər. Sizdə necədir? Necə yanaşırsınız buna ümumiyyətlə? Dediniz ki, tədricən hansısa dəyişikliklər olacaq, amma o dəyişiklikləri edərkən yüz ölçüb bir biçmək lazımdır. Təbii ki, necə gedəcək bu prosesin daxili prosesi? Sizin dediyiniz fikirlə tam razıyam, çünki bu ümumiyyətlə tək Azərbaycan, lokal yox, dünya üzrə də bu belədir. Televiziyanın konkret tamaşaçı auditoriyasının monitoringi gedir və o qiymətləndirmə olur ki, hər saatda sənin qarşında kim oturub? Yəni, indi bu biraz çətindir, çünki internet daha mobil və daha sürətli bir rejimi götürüb, amma yenə də bundan asılı olmayaraq səhərin bu 3 saatında sənin qarşında kim oturub? Sadəcə dediyim, nəzərdə tutduğum dəyişikliklər biz pandemiya və müharibə dövründə bir çox şeylərdən imtina etməyə məcbur olmuşuq, amma tamaşaçının ona ehtiyacı var. O bir çox yanaşmalar, istiqamətlər, istəyir yaradıcı baxımdan olsun, istəyir də ki, insanların ehtiyacı olduğu məsələlər olsun. İndi o boşluqları yenidən bərpa etmək istəyirik. Yəni, birinci bunu həll edəcək. Normal rejimə qayıtsın efir. Pandemiya və müharibə sonrasında normal rejimə qayıtsın. Və bunun ikinci daha vacib tərəfi də odur ki, öz tamaşaçımızı daha yaxından, daha dərindən öyrənmək. Bu monitoring mütləqdir. Məsələn, səhər mənim qarşımda birinci saatda kim oturub? Və indi saatla bölmək də bunu çox çətindir. Dəqiqələrə bölməli oluruq artıq. Çünki inanmıram, kimsə bir saat artıq televiziya qarşısında oturub nəyəsə baxır. Çünki onun bir arxayınçılığı var ki, bunu sonra baxa bilərəm. Nəzərə alsaq ki, səhərdir. İşə hazırlaşanlar, məktəbə hazırlaşanlar, bunlar...
Ona görə biz artıq saatı yarım saatlara yox, 3 saatı dəqiqələrə, 5 dəqiqə, 10 dəqiqələrə bölüb adımlayırıq. Ki insan 5 dəqiqədə nə görəcəksə, bu 10 dəqiqədə qarşımızda olan adam növbəti 10 dəqiqədə artıq işə yola çıxır və ona maraqlı olan informasiya başqası, tıxac, hava və yaxud da günün gündəmi olur da ki, ölkədə yaşadığı ərazidə nə baş verir deyə. Və amma ondan sonra bizim qarşımıza gələn isə, məsələn, məktəblini yola salırıqsa, artıq bağçaya gedəsi, məktəbə qədər yaşlı uşağın anası və uşaq olur. Orada cizgi filmi daha nəyi tuta bilərik. Ondan sonra iqtisadi xəbərlərdən tutmuş, dünyada baş verənlərə qədər hər şey. Bu 3 saatda əslində səhər proqramı çox ağır proqramdır. Bu bütün günü əhatə etməli olur öz üçün. Və burada bölgələr, tək Bakıdan söhbət getmir axı. Dünya və bölgələr, bağlantılar, dünyadakı azərbaycanlarımızla bağlantılar, bu əlaqələri itirməmək və bütün dünyada azərbaycanlarımızla və Azərbaycana aid ola biləcək nə baş verirsə bunu çatdıra bilmək. Bizlə paralel xəbər də işləyir sözsüz ki, hər saatda bir xəbər buraxılışı da girir efirə. Və üstə gəldi, biz çox sevdiyim tərəfi də budur ki, sözsüz bu mövsümün başlangıcında olur, öz kanalımızın verilişlərinin anonslarını etmək. Yəni, bugün nə olacaqsa bunu tamaşaçıya çatdırmaq ki, buna da baxın. Bundan sonra, bizdən sonra, bəli, misal üçün Diktavanın anonsu çox gözəl gedir. Təşəkkür edirik. Və bu ilə yanaşı eyni zamanda biz məcburuq ki, bunları edə-edə də tamaşaçını bezdirməyək. Ən təhlükəli məsələ budur. Bəli. O bizdən ayrılmasın. Bizə baxsın, bizlə olsun, qulağı bizdə olsun. Əli iş görürsə, məşğuldursa, heç olmasa qulağı bizdə olsun. Və eyni zamanda ona musiqi boşluğunu da dolduraq. Onun evində nə edə biləcəyini, ən çətin məsələ bizim üçün vaxtıdır bu dəqiqə. Time management. Bir tamaşaçı kimi, bağışda bir əlavəni də qeyd edim ki, mən daha çox səhər verilişində bölgələrdən sücretlər, xəbərlər görmək istəyirəm. Bu bir ənənə idi, bizdə həmişə səhər verilişində olub və istərdim ki, bu istiqamətdə daha çox işlər aparılsın. Mütləq orada da hansısa tədbirlər olur, sinxron canlı efirə də qoşulmalar ola bilər. İstənilən şəkildə bölgələrimizi mütləq əhatə etməliyik. Məsələn, bugün biz böyüklərimizin istirahətini necə təşkil edək mövzusunu qoymuşduq. Çox fərqli görüntülər çıxır qabağımıza. Qubadan çox maraqlı bir sujet göndərdilər. Oradakı ahıl, yaşlı cütlüklər öz istirahətlərinə, ümumiyyətlə, yaşlı insanlar necə təşkil edir. Bakıdan eyni şeyi qoyduq və dünyada da necədir deyə bunu etdik. Hətta bizim yaşlılarımızın da arzuları ki, biz də istərdik belə olsun, o görüntü qarşımızda yaranır və biz görürük ki, bölgə ilə Bakı arasında fərq nə qədərdir? Ciddidirmi? Varmı? Yoxmu? Eləcə də bu sosial mövzularda da daha çox olur. Problemlərdə də bunu göstərik. Sonra Ağalıdan çox gözəl bir təsirli sujetimiz oldu bugün. Həqiqətən oradakı normal həyatı görəndə adam çox rahat nəfəs alırsan, yəni tam ciyərlərinlə nəfəs alırsan ki, nə gözəl. Bu, hər bir vətəndaşımızda bir narahatçılıqdır ki, bu qayıdış, insanlar buna necə alışacaqlar? 30 il burada və bugün orada o möhbət kişinin dediyi bir söz ki, sanki 30 ili yaşamamışdım və mən indi 32 yaşımdan başlayıram yaşamağa. 62 yaşında qayıdıb və o deyir ki, mən 32 yaşımdan davam edirəm həyatımı. Həqiqətən də onun bostanını görəndə, onun həyat tərzini görəndə və insanların necə rahat, təhlükəsiz bir hər formada, hər xırdalığına qədər, infrastrukturuna qədər, gözəlliyinə qədər yaşayışını görəndə bu tək axı o bölgəyə aid olmur. Bütün Azərbaycan burada rahatlana bilir. Ona görə sizin dediyiniz məsələ diqqətlidir və çalışırıq mümkün qədər. Mən səhər efirlərində bir arada buradan bir anons verim. Qarabağ gündəliyi də Ağalıya gedəcək. Gələn həftə mən gedəcəm Ağalıya. Səfərimiz planlaşdırılır. Çox həyəcanla gözləyirəm o səfəri və o verilişi. Və səhər proqramında, məsələn, tamaşaçı kimi əgər fikirlərinizi, mənim çox sevdiyim həmişə canlı bağlantılar olub. Bilmirəm, ya uşaqlıqdan qalan bir şeydir. Çünki mən balaca vaxt olanda, daha çox baxırdıq bu Rusiya televiziyasında canlı bağlantılarla səhər verişləri olurdu. Və canlı bağlantılar mənə həmişə elə gəlir ki, hamını oyadır. Məndə belə bir gəlir ki, hamı oyanır. Harada canlı bağlanırsa, oradakı adamlar artıq yavaş-yavaş oyanmağa başlayırlar. Siz özünüz də qeyd etdiniz, Zülfət xanım, ki insanlarda bir rahatlıq var ki, sabah mən tutağım, indi baxmadım, birazdan internetdə baxacam.
Amma təəssüf ki, hələ də bizim verilişlərdə belə bir məsələ var. Məsələn, xarici verilişlərdə, xarici televiziyalarda baxdığımız elə verilişlər var ki, biz onu ancaq televiziyada baxmalıyıq. Çünki onu tutalım ki, heç internetə qoymurlar. Artıq bilirlər ki, o qədər maraq o verilişə çoxdur. İnternetə verilişə qoymağa ehtiyac yoxdur. Sən məcbur baxmaq istəyirsənsə, gəl indi bu saatda mənim verilişimə televiziyada bax. Sosial media televiziyanı elə bir sıxışdırır. Təbii ki, biz bunu media platforma, sosial media platforması ümumiyyətlə. Hərəsi biraz-biraz sıxışdırır və maraqlıdır. Məsələn, sosial mediada yaradılan kontentlər insanlara daha maraqlı gəlir. Ki, daha qısadır, bəlkə fərqli-fərqli adamlar. Biz məncə ki, o yaşdan asılıdır, yaş kateqoriyasından. Amma mən sadəcə ki, cavanlar daha tez öyrənirsən xəbəri. Məsələn, mən tutam ki, hansısa bir acı, hətta bizim bəyənmədiyimiz, xoşlamadığımız, məsələn, məhdudiyyətlər qoyduğumuz TikTok belə, sən orada özünə düzgün kontent seçirsənsə, hətta xəbərləri belə orada tez, daha tez öyrənmək, operativ görüntüsünü görmək imkanı. Xəbərləri, hə. Xəbərləri belə. Hə, yəni ki, bir çox məsələdir. Amma televiziya tək xəbərlər deyil. Yox, televiziya tək xəbərlər deyil, başqa məsələlərdir. Əyləncəsi də, əyləncədə də götürəndə sıxışdırır. Yəni, tam rəqabətdə, tam rəqabətdədir. Çünki jurnalisti də çoxdur. Yəni, ola bilər ki, hər hansı bir televiziya kanalı. Bəli, orada jurnalist olan hər kəs. Onun televiziya deməkdir. Bəli, bu televiziyadır. Hətta canlı yayımı da var əlində. Ona görə, yəni, onun jurnalisti də çoxdur deyə. Tam rəqabətdədir. Yəni, mən istəyirdim deyəm ki, tam rəqabətdə deyil, amma yox, tam rəqabətdədir. Mən çox üzr istəyirəm, niyə razılaşmıram mən bir az bu məsələ? Yox, mən başa çürümə bilirəm ki, sosial media əlinə alıbdır da bir çox məqamları. Amma 100% belə deyək, həm də ölkədən ölkəyə fərq var. Məsəl üçün, Azərbaycanda düşünürəm ki, o dərəcədə deyil, yenə də təvazükarlıqdan uzaq olaraq, üzr istəyirəm buna görə, misal üçün, elə elementar olaraq diktabanı biz götürə bilərik. Diktabanı məhz televizor vasitəsilə, belə deyilir, televizorda daha çox izləyirlər. Nəinki, sonradan baxa bilmirlərsə, YouTube-da falan var. Özə kifayət qədər baxırlar. Eyniliklə, onu görək ki, mən oradayım, valla onu görək, əlaçıyam ki, əlaçı ümumiyyətlə YouTube-da yoxdur. YouTube-a qoyulur. Baxırlar. Olmaz. Çünki icazə verilmir. Amma bir məsələ də var. Mən səndən razıyam bu məsələdə. Amma bir məsələ də var ki, kontent daha maraqlıdır. Biz qəbul eləsək də, eləməsək də. Məsələn, tutaqım ki, elə verilişlər var ki, məsələn, mən Qarabağ gündəliyinə bağlaya bilərəm də, biz verilişi efirə veririk. Amma efirdən sonra mən həmişə çalışıram ki, sosial mediada da geçsin ki, insanlar onu görsün. Çünki o biraz daha az adamlar ola bilər ki, maraqlandıraca biləcək. Atmaq üçün, məsələn, televiziyanın da artıq o kontentlərə, məsələn, siz dediyiniz bütün məqamlar orada var. Qısadır, sosial mediada daha çox qısa olur, tez gedir, informasiya tezdir. Daha maraqlı kontent yaratmaq üçün, məsələn, televiziya və bu rəqabətə davamlı olmaq üçün televiziya nələr eləməlidir? Burada, Günay, İlahiyyənin fikri ilə də razıyam, sizin fikrinizlə də. Burada bir həssas məqam var, keyfiyyət. O çəkir, necə çəkir və necə verir? Və ən həssas məqamı isə doğru verirmi? Dəfələrlə görürük biz bunu ki, bəli, orada hər şey o insanın savadından, media savadlığından heç danışmıram. Əgər bu sıradan bir vətəndaş da bunu edə bilir də, kimin əlində telefon var, bunu edir. Düzdür mü? Və burada savadından, dünya görüşündən, insanlığından asılıdır hər şey. Ümumiyyətlə, hər şey, üzr istəyirəm, niyyətdən asılıdır. Bunu nə niyyətlə edirsən? Elə deyilmi? İnsanın həyatı da bundan asılıdır. Bunu nə niyyətlə edirsən? Və necə təqdim edirsən? Bəli, niyə sosial media platforma? Biz heç vaxt onlara uduzmayacaq. Bunu əminliklə sizə deyirəm ki, həqiqətən də televiziya heç vaxt sosial media platformalarına uduzmayacaq. Mən elektron informasiya vasitələrini demirəm. Yəni, peşəkar şəkildə saytlar, xəbər saytlar, bunları demirəm. Sırf bu, sıradan biri götürüb nəyisə paylaşır. O, bir-iki saatlıq reytingi yığır. Baxış sayı yığır, izləyici sayı yığır. Amma doğrusunu azca da olsa, ağlı olan insan doğrunu axtaracaq. Ümumiyyətlə, Yaponların çox yaxşı bir sözü var ki, övladına nə miras qoyursan və son zamanlar bunu çox tez-tez onların bütün bu övlad böyütmə, yəni valideyn tərbiyəsində istifadə etdikləri bir ifadədir ki, analiz etməyi bacarmaq, dəyərləndirmək və qərar vermək. Yəni, bu üçü bir yerdə olmalıdır. Əslində, ona aid də sualım var, onu sonra deyəcəm. Bunu uşaqlıqdan öyrətmək lazımdır da. Bizim cəmiyyətimizdə TikTok bu dırnaq arası vəziyyəti alıb. Elə deyilmi? Dünyada elə deyil.
dünyada nəhənglər artıq müharibəyə başlayıblar. Bilirsiniz de ki, YouTube ile TikTok arasında çox amansız rəqabət müharibə şəklində gedir indi. Niyə? Çünki YouTube'un izləyicisi TikTok'a keçir. Bu bizim ölkədə TikTok. Hətta bizim ölkədə TikTok'u insanların ən azından bir dövlət qarşısında, vətəni qarşısında bir məsuliyyəti olsa VPN ilə girməz bugün TikTok'a. O məsləhət görmədiyimiz, əgər bağlamışıqsa müharibə şəraitindəyik və həssas məqamdayıq, azacıq vicdanı olan, olan insan girməz VPN ilə o TikTok'a, amma girirlər. Burada da o savadlılıq kökündən o qədər sürətlə inkişaf etdi ki, bu sosial media platformaları. Biz öyrənə bilmədik. Nəinki öyrənə bilmədik, övladımıza da öyrədə bilmədik. Və burada ikinci daha həssas məqam, mən bilirəm siz 100% gənclər mövzusuna qayıdacaqsınız. Hə, bir mövzumuz amma, var. Bəli, ikinci həssas, yəni mic varsa bu mümkünsüzdür də. İkinci həssas məqam, bu pandemiya dövründə bugünün ən aktiv userlərini, internet istifadəçilərini ki qapatdılar internetə, belə deyək də, hər şey onlayna keçdi, tədrisi, ünsiyyəti, onların öz aralarındakı ünsiyyəti və bu bugün bizim bu 3 ili götürək də, aşağı yuxarı götürəndə 3-5 ili hətta bu gənclər o sosial mediada, həmin platformalarda sosiallaşdılar. Və o yəni, birisi sosiallaşmanı unutdular. Bəli, və orada valideyn nəzarətindən çıxdılar, müəllim nəzarətindən çıxdılar, məktəb və ali məktəb kollektiv nəzarətindən, yəni bu sosial ictimai məsuliyyət var da və bundan çıxdılar. Çünki evində oturub bir klaviaturası, bir özü hər cür qəhrəmanlığı göstərə bilir də, hər tülkü orada qartal ola bilir, şir ola bilir. Hər insan istədiyi simaya girə bilirdi və bu, bugün bizi daha çox təhlükə yaradan tərəfi budur. Bu uşaqlar orada hamı media savada almır ki, elə deyilmi? Sıradan bir ixtisas üzrə oxuyur, o heç düşünmədən, məsələn deyirəm də, görür ki, bir hərbi maşın qatarı gedir, onu paylaşır. Onu sadəcə maraqlıdır deyə paylaşır. Onun xəbəri yoxdur Müdafiə Nazirliyinin xəbərdarlığından. Üzvət, mən bir dənə söz demək istəyirəm. Bilsən, bu dediyiniz hər bir məqamla razıyam. Amma bir məsələ var ki, yəni bu faktdır da, daha populyardır kontent və orada ulduzlar da çoxdur. Və biz öz aramızda sonra ulduzları da görürük. Məsələn, sosial media platforması... Biz də onlardan istifadə edirik. Bəli, istifadə edirik. Əsas qonaqlarımız siyahısına keçirlər istər-istəməz olardı. Yəni kontent olaraq o maraqlı yanaşmalar var. Biz indi orada o yaxşı olmayanlardan danışmayaq da, maraqlı kontent formalaşır, çox var. Çox ciddi biznesə çevirənlər bəli, ciddi biznesə çevirənlər. Təsəvvür elə ki, elə kontentlər var ki, bir televiziya ilə rəqabətdə, əgər rəqabətdə yox, televiziya gəliri qədər kontent yaradan sosial media platformasında influencerlar var. Yəni, ulduz olmaq şansıdır və başqa bir şey. Yəni, doğrudan da burada bir, necə deyim, bir incə xətt var. Onu tapmaq mı? Paralel televiziya getmək. Paralel getmək. Başqa yolu yoxdur. Başqa yolu yoxdur. Hər iki yol paralel getmək. Hansı vasitə ilə alınır? İctimai televiziya bunu edir. Vallahi bizim SMM qrupumuz çox güclüdür. Çox üzr istəyirəm, yenə də qayıtmaq istəyirəm. Sabaha saxlanmaq toxuşu olsun. Televiziyada baxırlar ona, milyonçuya baxırlar, cəmaat nə deyir? Baxırlar, doğrudan baxırlar, izləyirlər, baxırlar. Hamısına baxırlar, amma paralel günün verdiyində biz də bilirik ki, bunlar böyük çox şovlarda. Çünki tamaşaçı bilir ki, sabaha saxlamayaq da başqa mövzunu yerli, yataqlı bəli araşdıracaq bəli və onun kökünə gedib çıxacaq. Elə deyilmi? Məsələn, amma sabahınız xeyir, Azərbaycan bunu etməyəcək, qısa verəcək. Çünki vaxt. Onun öz bəlli auditoriyası var və sadiq auditoriyadır və o auditoriyanın səviyyəsi kütlədən yuxarı səviyyədir. Biz kütlənin dərdini çəkiriksə, bu bütün dünyada həmişə belə olur da, ağılının faizi kütləyə aid suala cavab vermə, sualımız var ona. Mən istəyirəm həmin o gənclər mövzusuna qayıdaq. Onu müzakirə edək. Çünki əvvəl Mark dediyiniz həmin o Mark, həm də bizdə də ictimai televiziyada məhz efirə çıxır. Bir qəşən uşaqlar var orada. Ay Allah, necə ürəyə xoşdular o aparıcılar. Hətta bizim Turay nə düzdür artıq televiziya efirdən uzaqlaşsa da, amma o daha böyük Mark. Məhz orada ilk dəfə biz onu gördük. O söhbət blogerdən gedir, Turaynədən. Soyad nədir Turaynəmiz? Hüseynli. Hüseynli, hə, bəli. Xəyalə ictimai televiziyada çalışır. Bəli, xəyalə buradadır. Turaynə, üzr istəyirəm. Bəzən adlar, soyadlar hamısı bir-birinə qarışır, doğrudan adam bəzən unudur. Və, amma bundan əlavə, bundan başqa da Magdan əvvəl
Çox gözəl xatırlayıram. Bir yerdə idi, bir yerdə işləyirdi. Siz Çardaqda bir yerdə idiniz? Biz Zülfətlə bir kanalda işləyirdik. Bir kanalda idiniz və mən sonra o kanalın radiosundaydım. Bəli. Və o verilişlər İdris idi, Səfin Ölümsədə. Birinci Ayşə Fatma. Ayşə Fatma. Ayşə Fatma, sonra İdris. Sonra İdris, Ayşə Fatma və hətta o divan da yadımdadır. Sizin o divan da yadımdadır. Divanın əvvəlki köhnə binanın çardağı. Yəni, çardaq adı özü niyə yaranmışdı? Bizim cekorumuz yox idi və o cekoru etmək imkanımız da yox idi. Ona görə biz köhnə binaydı, İçəri Şəhər metro stansiyasının yaxınlığındakı bina. Biz bir gün qalxdıq onun çardağına, çox maraqlı çardaq idi. Çünki bütün rəssamların emalatxanaları oradaydı. Neçənci il idi? 99 ortaları, 99-2000-lərdən başladı. Və ona görə onun çıxış yolu olaraq o ad çardaq idi. Ki sonra bir gün o zaman kanalın rəhbəri gördü ki, biz dona-dona qızdırıcı aparıq yuxarı. Bəs nədir? Qalxdı özü çardağa Eldar müəllim. Eldar müəllim indi bizdədir. Bəli. Eldar müəllim indi bizdədir. İctimai televiziyadır. O da bizdədir. Tapşırıq verdi ki, bu nədir deyə də. Və ondan sonra biz dekora keçmişik. Amma yaradıcılıq sərhəd tanımır bu məsələdir də. Və biz Günayla niyə bir yerdə işləyirdik? Mən çardağı edə-edə İctimai-siyasi xəbərlər və İctimai-siyasi proqramlar departamentinin baş prodüseri idim. Yəni, təsəvvür edirsiniz. Nə qədər fərqli bir şeydir. Özünüzü çox gəncəyir. O uşaqları itirməmək üçün. Məqsəd o uşaqları itirməmək idi. Ayşə, Fatma, Şərif. Yəni, bunlar bunu etsinlər bir yerdə. Çox fərqli idi. Veriliş çox populyar idi. Çox populyar idi. İndiyə qədər onların o dekor bilirsiniz. İndi dekor gözümün önündədir. Hələ də gözümün önündədir. Gənclərlə işləmək o vaxtdan... Zülfət, sən özün də çox balaca idin. Bəs mən deyirəm də, çox gənc idin. Gənc idin. Gənc idin. Çox da balaca deyildin. Balaca deyildin, amma gənc idin. Qızlar da gənc idin, elə Ayşə Fatma. Çardaq üçün əsl vaxtı idi, bu xəbərlər və ictimai siyasi proqramlar üçün çox gənc idin. İdris başlayan ümumiyyət 18 idi deyəsən yaşı, səhv eləmək. İdris 18 yaşında başlayıb, elədir. Çünki adıma da radyoda da apardı. Hətta mən Nicat Xəlilovu işə götürmüşdüm, efrə çıxırdı. İndi Art Baker production. Nicat Xəlilov da radyodadır. Bəli, həm də radyodadır və çox yaradıcı oğlandı. Mən onu işə götürəndə, indi hələ rəsmiləşmədən efirə çıxmışdı və mən çağırdı kadrlar şöbəsindən ki, sən qanunu pozursan, bu uşağın 18 yaşı olmayıb. Yəni, bunu niyə vaxtından tez işə götürürsünüz? Dedim, o könüllü kimidir də, bunu edə bilmirsinizsə etməyin, amma o bizim üçün dəyərli kadrdır deyə belə başlamışdılar hamısı. Özdə o da sarı rəngi sevirdi. İctimai rəngi sarı yadımda da çox sevirdi və çox populərdir. Həqiqətən, doğrudan başlayandan keyfiyyətli iş görürsünüz və elə də davam edirsiniz və gənclər də çox sevirsiniz, gənclərlə çalışırsınız. Mən istəyirəm, elə Günayın söhbətinə qaydım, həm də bağlayayım bu iki mövzunu. Günay deyir ki, misal üçün, ümumən internet daha çox ələ alıb da auditoriyanın, mən haradasa bir az qismən razılaşmadım Günayla, amma bir məsələdə razıyam ki, cavanlar doğrudan da oradadırlar. Siz isə cavanlar üçün veriliş hazırlayırsınız, söhbət maqdan gedir. Və sizcə onlara televiziyada baxırlarmı, yoxsa sonra onun internet variantına baxırlar? Ümumiyyətlə, gənclər üçün söhbət uşaqlardan getmir. Məhz gənclər, misal üçün, əlaçı verilişi də gənclərdir, amma bu hələ məktəb uşaqlarıdır. Onlar baxırlar televiziyada, o verilişə baxa bilərlər. Amma artıq hələ onlardan da başlayaraq, tələbələr televizordan biraz uzaqdırlar, televiziyadan. Onlar daha çox internetdədirlər. Necə alınır sizdən, misal üçün, baxırlarmı maqet televiziyadan? Öncədən müzakirə etdiklərimizdən fərqli olaraq, bəli, buradakı auditoriya daha çox internetdədir. Amma mən sizə deyim ki, ən son, heç bir ay keçməyib üstündən, mən bir kasting elanı vermişdim və cəmsi 12 saata yaxın o elan yayımda olmuşdu da. Səhərsi günü... Televiziyada yayımda olmuşdu? Yox, özümüzdə, sosial medyada. Magin öz səhifəsində yəni. Oradan, amma gənclər onu o qədər sürətlə paylaşmışdılar ki, səhər mən kinostudiyaya gedəndə çox böyük çətinliklə rastlaşdım. 200-ə yaxın gənc gəlmişdi. Və bir günə onları seçmək, hətta mən o görüntü üzr istədim o gənclərdən ki, çoxu vaxtı olmadığı üçün qayıtmışdı. Hələ də növbəti kastingi gözləyənlər var, hər gün yazırlar ki, bunu edək deyə. Aktiv... Bu, həm televiziyada, həm də gənclər üçün də fərqi yoxdur. Bir həssas məqam var da, sən sadəcə xəbəri çatdır, o anons et, bunu yaxşı anons et, o özü tapacaq harada baxacağını.
Yəni, haradan olsa da o materialı tapıb baxacaq buna da. Ona maraqlı olsun. Çünki özünə lazım olan ən vacibi təqdimatdır. Sən necə təqdim edirsən? Hər şey belə deyək, hər hansı bir xidməti göstərir. Bu da bizim işimizdir də, xidmətimizdir. Hər hansı bir istəyir, məişət xidmətindən tutmuş, hansısa bir başqa olsun, sən onu necə təqdim edirsən, hər şey ondan asılıdır. Və gənclərdə də ən vacibi o sizin dediyiniz məqam, aparıcılar, face vacibdir. Yəni, bunların görünüşü, çünki gənclər digər yaş kateqoriyasından fərqli olaraq rəqabətdə çox amansızdırlar bir-birinə qarşı. Necə xoşduyurlar ki? Face-i necə xoşduyurlar indi? Yəni, vacibdir, nətər? Hər cürü olmalıdır. Məsələn, indi Mankidə 5-6 aparıcı var. Və fərqlidir. Hər əsi bir cür fərqlidir. Hər əsinin öz obrazı var. Bir standartı götürmürük də, götürsək itirəcəyik. Hər kəs özünü görə bilməlidir. Çünki mən kastingdən keçdiyim vaxtımı xatırlayıram. Oo, yadındadır. Məsuliyyət nə idi onda? Mən ora gələndə fikirləşdim ki, məni 100% seçməyəcəklər. Çünki mən həm də qaralmışdım, yay vaxtı idi, avqust ayı qaralmışdım. Amma Əhmədli Rafiq Hüseynovun sevimlisi idiniz. Həli, hə. Və sözün düzü bilmirəm, indi burnum düzdü, efirdən çox gözəl görsən, amma həyatda belə deyil. Yəni, və çox da arıq idim, həddindən də çox artıq arıq idim. Yəni, mən ona görə maraqlı gəldi. Yəni, o seçimdə, mən məsələn, feysimə inansaydım, mən fikirləşdim ki, mən seçilməyəcəm. Hətta mən gəlib oradakı adamlar görəndə dedim ki, mən seçməyəcəklər. Amma nələrsə də... Orada gözəllik şərt deyil. Şərt deyil, hə, yəni maraqlıq, individuallıq. Fərqlilik və fərdilik və üstə gəldə enerjini ötürə bilmək bacarıdır. Ən vacib şey budur tamaşaçı üçün. Yəni, hər şey ola bilər. İnsanın enerjisi onu... Bu ötürücüdür də ortada. Aparıcı ötürücüdür. Aparıcı yaratmır. Aparıcı hadisə yaratmamalıdır. Olan hadisəni ötürməlidir. Bu tərəfi də aparmalı, bunları birləşdirməlidir. Yəni, buradakı qəhrəmanı ilə izləyicisini birləşdirməlidir və ən vacibi o enerjini ötürə bilməlidir. Birinci ona baxıram. Onu seçmək də çətindir. Bu artıq bilmirəm, bir təcrübə. Ümumiyyətlə, bu gənclər proqramları, bilirsiniz, 23 ildir ki, mən gənclərlə iş həyat tərzimdir. Artıq gəncə baxan kimi siz bilirsiniz ki, hə. Bəlkə də o da ola bilər. Təcrübənin də böyük rolu var. Amma bu 23 ildə az vaxt deyil də, bir gəncin artıq olgunlaşmış bir yaşı deməkdir də bu ki. Və bunun özünü götürəndə çardaqdan bu yana gənclərlə iş özü həyat tərzimdir. Və nəinki, bunu da ən yaxşı məqamı yenə sizə deyim də ki, mən yaşımı yaşamıram. Yəni, bu gənclər məni öz yaşımda qocalmağa imkan vermir. İnanın, bəzən hətta davranışımdan utanıram bəzən ki, bir yaşına uyğun özünə ağır apar deyə də ki. Valla, mən utanmıram, sizə də məsləhət gəlir ki, utanmayasın. Bəzi məqamlar, gənclərin arasında olmayanda belə, birincisi, bu mənə ən böyük üstünlüklər nədir? Trendləri izləyirsən. Neçə nəsil gözünün qabağından keçir. Və bir onlar enerji verir ama. Bəli, çox. Onların enerjisi o qədər doğmadılar ki, hər biri. Gözəl enerjilər var, gənclər. Hər biri o qədər doğmadılar ki, və sən istəyirsən ki, nə bilirsənsə ona öyrədəsən. Çünki bugünkü gəncin qayğısı o qədər çoxdur ki, biz özümüzdən, mən özümdən götürürəm. Mən 50-ni keçmişəm artıq, yəni yaş olaraq. Üstə bir ali məktəbi bitirmək yetirdi kariyra üçün. Yəni, mən öz yaşıdlarım üçün deyirəm də bunu. Bugünkü gənc üçün nəinki bir ixtisasa yələnmək, bir dili bilmək yetmir. Heç nə yetmir. Hər gün yeni bir şey öyrənməlidir. Hər gün yeni nə isə, heç ali təhsili olmasın, peşə ixtisasında olsa, yaşamaq üçün də hər gün nə isə öyrənməlidir. Üzvət xanım, və öyrətməlidir də. Tək gənclərə aid deyil. Bizə də aiddir. Valla bizə də aiddir. Ona görə deyirəm və öyrətməlidir də. Birinci gəncə soruşuruq da bunu ki, bu necədir? Təzə funksiyası gəlib. Yəni, proqram dəyişdi, tutaq ki, burada təzə funksiyası gəldi, mən tap. TikTokun özünü gənclər öyrədir də bizə. Bu illər ərzində, misal üçün, gözünüzün önündən o vaxtki gənclər, indiki gənclər gəlib keçiblər və özünüzə bax, indi müasir gənclərə baxarkən, deyirsinizmi, bax, bunu öyrənməlisəni onlardan, bax, bu öyrənləsidir. Mən şəxsən indiki gənclərimizi görəndə, mən sevinirəm, nə görürəm onlarda, yəni bunu aydın şəkildə görəm və bu mənə çox sevindirir ki, dünya onlar üçün sərhədsizdir.
dünyanı kəşf eləmək istəyir. Bizim üçün əgər hansısa bir sərhəd var idisə, xaric var idisə, hansısa əl çatmazlıq var idisə, indi onlar düşünürlər ki, hə, bir bel çantamı qoydum belimə, hansı az bir büdcə ilə gedim filan yeri səyahət edim, gedim filan yeri də görüm, filan abidəni də görüm, xarici dillərə həvəs, xaricdə təhsilə həvəs çox sevindirir. Misal üçün bizdə o dərəcədə deyildi, amma onlarda indi belədir. Biz açıq da deyildik o dərəcədə, sərhədlər də açıq deyildi. Mən 98-ci ildə Amerikada olanda bu o qədər böyük çox bir sensasiya idi ki, yox, buradakılar üçün, buradakı əhatəm üçün, qohumlar üçün, valideynim üçün ki, mən qızı necə tək göndərim, gedir filan deyə də, valideynsiz gedir o bu. Amma bugünkü gənci biz necə rahat və onu, çünki texnologiya özü imkan verir, texniki inkişaf o dərəcədə bu 4-cü sənaye inqilabı filan deyirik, bu zarafat deyil də, özümüz bilmədən tamam başqa bir sivilizasiyaya keçmişik elə bil. Bu, ötən əsrin doğulanları ilə bu zətnəsə arasında çox ciddi bir o uçurum yaranmağa başlayır. Amma mən sizə bir şey deyim, bu heç olmadan sizin seçdiyiniz gənclər onlar həmişə fərqli olur. Ayşədə, Fatımada, İdrisdə, Emin Əfəndi, hamısı, Məhməd Şərif. Onlar həmişə öz zamanə uşaqlarını sanki qabaqlayıblar. Elə bir ki, indiki zamanədən zamanə maşını ilə götürüb onları götürmüşsün keçmişim. Axına qarşı gedənlər idi də, fərqlilər. Çox fərqlidirlər. Necə sərbəst danışırdı? İndi mən sizə bir şey deyim, biz 11 ildir mag olaraq davamlı, fasiləsiz bu kontaktı yaradırıq. Mag öyrətmir. Mag öyrənənlə, öyrənmək istəyəni, bilənlə bilmək istəyəni birləşdirir və bu dövlət siyasətidir də. Gənclər İdman Nazirliyidir layihənin birbaşa sifarişçisi, təşəbbüskarı və dəstək verəni də. Yəni, bu dövlət siyasəti özü bu şəraiti yaratmaq istəyir ki, bu gənclər bu nəsillər arası uçurum yaranmasın həm də. Yəni, özünə nümunə seçmək istədiyini doğru seçsin. Bu da var. Biz gənclərdən bugün nəyi öyrən? Sizin dediyiniz sərhədsizlik məsələsində mən bir qaydım o mövzuya. Bunun təhlükəli tərəfləri də var. Həqiqətən çox ciddi təhlükəli tərəfləri var. Öyrənir hər şeyi. Sərhədsizlik deyir. Bunun amma bizim milli mental dəyərlərimiz var. Bizim ailə dəyərlərimiz var. Bizim ən vacibi torpağa bağlılıq. Yəni, bu barədə lokal düşünməlidir. Bu barədə bunu da bizdə, bu gənclərdə bunu heç nə ilə bu qədər qısa müddətdə əldə etmək olmazdı. Bu artıq itmək üzrə idi, hətta mən sizə deyim. Bu milli qürur, hər şey oradan başlayır. Sən hara gedirsən, get. Sən nə edirsən, et. 44 gündə dünyanı belə ayağa qaldırsan, İnsanın beyninə bunu şüuraltı yer etmək olmazdı. O qüruru yer etmək olmazdı. Bizim ağrılarımız o qədər ağır idi ki, həqiqətən biz onu itirmək üzrə idik. Amma bu 44 gün hamımızı başqa cürdə. Bəlkə də biz bunu daxildə hiss edəmirik. Günay, daha çox hiss edərsiniz bunu xaricə çıxanda. Biz bunu daxildə o qədər hiss etmirik ki... Amma bir məsələ də var idi. Deyirdilər ki, yox, bizim gənclərimiz vətənpərvər deyirlər. Qarabağ nədir, unudacaqlar. Onu bizim Bu dönəmdə böyüyən gənclikdir onu alan. Siz bir haşiyə çıxın sizə. Müharibə başlayanda mən Vətən Sağ Olsun layihəsi ilə xüsusi təyinatlarla bir yerdə hərbi hissədə yaşayaraq onu çəkirdim. Ayın 19-u biz hərbi hissəyə yerləşmişdik və 27-si, hətta hələ bizim öz adaptasiya vaxtımız gedə-gedə müharibə başladı. Mən bunu daha tez bilirdim, çünki bu gənclər o xüsusi təyinatların içində idilər. Onları hazırlamaq lazım idi buna. O mənə şıltaqlıq göstərən, o belə öz kaprizləri ilə məni yoran gənclər xəbəri eşidən kimi böyüdülər birdən-birə. Böyüdülər birdən-birə. Həqiqətən, siz o nə idi? Yox, Vətən Sağ Olsun da adi gənclərdir, qoşulublar, hərbi realisi şoudur, bizdə gedirdi onda. İctimai televiziyada yayınlanıb. İştirakçılar, əsgər getməmiş, çağırışçılar. Bunlar hələ hərb nədir bilmirlər, onu öyrənməyə gəliblər və onlar orada ani böyüdülər. Onu qoyun bir yana. Mən həmişə deyirəm, biz hərbçinin qarşısında bir dəfə başa əyiriksə, onun ailəsi qarşısında 10 dəfə başa əyməliyik. Çünki o ailələrin fədakarlığı, onların xanımlar. Siz təsəvvür edin, mən hərbçilərin yaşadığı binada yaşayıram və bir qapı ayırır bizi hərbi hissə ilə. Bu, hər gün gedirlər. Və hər gündə 50 nəfər gedir.
Hər gün ön xəttə gedir. Yəni hər gün 50 nəfər minimum çıxış var. Siz təsəvvür edirsiniz, adam evdən sumkasını götür balası ilə burada, bu balaca qapıda sağollaşır, bu tərəfdən gedir. Və orada o gənclər bir yana qalsın, onların övladları necə böyüdülər birdən-birə. O hər gün səsküydən ki, həyətdə yata bilmirdim, yay vaxtı idi sentyabr ayı, yəni hələ havalar soyumamışdı. O balacalar necə birdən-birə böyüdülər, onların oyunlarına baxanda hər şeyə ki, dəyişdi. Zəfər çalmamaq mümkün deyildi, yəni bilirsiniz, mümkün deyildi. Və ən həssası, hər o çıxış ki, var 50 nəfər gedəcək. O komandirin, o rəhbər zabit heyətinin oradakı çıxışları bilirsiniz nə idi? Adam deyir, mən burada nə edirəm, mən də durub getməliyəm axı indi ora. Psixoloji hazırlıq, bu çox önəmli idi. Bu adamlar birini saxlayırdılar, heç yadımdan çıxmaz. Bir gənc oğlan idi orada, onu saxlayırdılar ki, övladı təzə dünyaya gəlib. Sən hələ getmə deyə. O bir üsyan qaldırmışdı ki, mən 18 ildir bu dövlətin pulunu niyə yiyirəm deyə. Komandirin əslində səsini qaldırıb danışa bilməz axı bu hərbin öz qaydaları. Onun üsyanı, yəni ki, öz komandirinə ki, mən 18 ildir bu çörəyi niyə yiyirəm, bu yüksək maaşı niyə alıram, o getdi. O xəstəxanadan övladı çıxandan sonra getdi. Yəni, heç olmazsa övladı gəlib evə çatsın. Doğulmuş uşağını görmədən bu adam cəbhəyə getməyə hazırdır. Ruhi şəhliyinə fikir verirsiniz. Burada, bax, biz bunlardan danışırıq. Burada bir məsələ də var. Həmişə bunu deyirəm, yəqin ki, yenə də deyəcəm. İstər-istəməz televiziyanda burada rolu var. Çox böyük. Yəni, o gənclərin elə... Çünki, məsələn, mən öz uşaqlığımı yadıma salım, hərdən fikirləşirdim ki, heç vaxt yadımdan çıxmaz, Qarabağ haqda danışanda Roza xan elan eləmişdi və o danışandan sonra mənə elə gəlirdi ki, mən fikirləşirdim ki, o müharibə haqda hər şeyi bilir. Yəni, mən balacayım, 3-cü sinifdə oxuyum. Neçə yaş olur adam üçün də? 11 yaşım o ilk başlayanda, o məsələlər başlayanda. Mənə elə gəldi ki, o hər şeyi bilir. Yəni, televiziyada çıxan adamlarda belə bir televiziyada danışılan, deyilən, bax, ilahə, sən dediyin, bax, indi danışdıqca özüm nağılma gəlir. Elə məsələlər var ki, doğrudan orada rəqabətdə biz heç cür uca bilmir. Çünki televiziyada bir inam var. Fikirləşdən ki, bu adam bilir, deyir. Televiziyanın burada rolu çox oldu. Azərbaycan mediasının, ümumiyyətlə, ümumilikdə medianın rolu çox oldu. Yorulmadan, dayanmadan. Unutmadan, biz bunu həmişə gündəmdə saxlamaq. Hə, bax, gündəmdə saxlamaq. Yəni, ondan əvvəlki mən dövrü deyirəm. Elə sizin o MAQ verilişində də mütləq vətənpərvərlik, gənclərin ruhu ilə bağlı mütləq toxunur və başqa indi adını çəkmədiyimiz bütün verilişlərdə danışılırdı. Vətən haqda danışılırdı. Elə vətən sağ olsun özü, bir qısa sizə anketi deyim. 2008-ci ildə Vətən Sağ Olsun adı ilə gedib, ikinci buraxılışı 2013-də olub, xüsusi onda çağırarsa vətən idi. Yəni, ssenari başlıqlara baxın, ikinci Vətən Sağ Olsun 2 çağırarsa vətən idi, Vətən Sağ Olsun 3 xüsusi tapşırıq idi, 4 zəfər idi. Zəfər idi və zəfərdə. Yəni, mərhələləri görürsünüz, bunu bilmədən, biz bilmirdik ki, çağırarsa vətəni edəndə biz 20-də alacaq. Yerinə düşü sadəcə hiss eləmişsiniz bəlki. Və bunun ikinci tərəfini də yenə sizə bunun, mən bu mümkün deyiləyə başqa cür olsun. Bir il sonra mən zəfər buraxılışını dəniz pişikləri ilə çəkirdim. Xüsusi təyinatlar. Onlar bilirsiniz də ki, o xüsusi təyinatlarla çəkirdim. Və tapşırıq gəldi, Kəlbəcər hadisələri başladı da yenə... Bu, mənfur qonşumuz təxribat yaratdı, Kəlbəcər hadisələri. Mən orada ola-ola çıxış əmri verildi. Çıxış əmri o deməkdir ki, onlar hamısı birdən bilirlər ki, müəyyən çox qısa müddətdə sırada hazır olmalıdırlar. Biri toydan bəy kostyumunu yolda dəyişə-dəyişə qaça-qaça gəlirdi. Təsəvvür edirsiniz, onlar artıq əsgər deyirlər də, xüsusi təyinatlılardır. Biri öz toyundan qaça-qaça gəlirdi. Biri... Bilmirəm, komandirin özü necə gəlirdi və mən, bəli, bunu canlı şahidə olmaq başqa şeydir. Onlar o sırada möcüzə idi mənim, çünki necə çatdırdılar ki, belə bir xətlə, yəni düzüldülər və artıq hara getdiklərini bilirlər axı. Ondan əvvəl müharibəni görməmişdilərsə və bilirlər axı, ikinci dəfə gedirlər. Bunu deməyiniz çox gözəl oldu, çünki biz bəzən sosial şəbəkələrdə şəhidlərimiz haqqında məlumatlar paylaşanda bəzən bəzi insanlardan irad eşidirik ki, körpəsi yeni doğulmuşdu, niyə cəbhədə idi, amma indi siz deyirsiniz, nə yaxşıdır ki, onların hamısının üstünü açıq-açıq deyirsiniz. Onlar özlərinə təhqir bilirlər və bir də vacib bir şey, orada media nümayəndəsi mən özüm belə, heç kim bilmir ki,
bu tapşırıq ümumi hamıya verilib, yoxsa təkcə dəniz pişikləri gedir? Yoxsa sən... Səbr edirsiniz, amma hamı hazır idi. Heç biri, heç bir informasiya ötürmədən. Onlar sadəcə orada qorumaq üçün getdilər də. İndi o növbətçi kimi oldu o hadisələr anında. Nəzarət, bir də ki, Günay, sizin dediyiniz məsələdə ən vacibi, ən gözəl tərbiyə nümunədir. Biz nə vaxt ulu öndərdən bu yana, yəni həmişə Qarabağ ilk söz idi. Bütün çıxışlarda istəyir beynəlxalq, istəyir yerli mediada olsun. Həmişə Qarabağ ilk idi. İndi bizə necə qürur verir ki, biz Heydər Əliyev və prezidentimizin çıxışlarını birləşdiririk. Yəni, o Şuşada Xarı Bülbül festivalının açılışında o iki çıxış, aradakı zaman və yaşananlar, hazırlıqlar, inam hamısı, bu mümkün deyil. Ona görə bugün də 44 günlük müharibə zamanı da, indi də insanların gözü bir tweetdə və bir açıqlamadaydı. İnam lazımdır. Xalq sərkərdəsinə inananda hər şey olur. O sərkərdə özü öndə olanda sənin başqa seçimin qalmır, başqa yol qalmır. Bir də o xalqın o əhval ruhiyyəsində biz siz nə idi? Biz bəlkə 30 il ərzində toyda eləmişik, bayramda keçirmişik. Amma hər bayramımızda deyirdik ki, gün o gün olsun Qarabağda keçirdi. Yəni, bu bir mənalı belə idi. Başqa arzu da eşidildi. Hər zaman, yəni bunu demişik. Bir də bir məsələ var idi ki, bax, siz danışanda mənim yadıma gəlir ki, bizim bir radioda, başqa bir radioda işlədiyim dönəmdə birinci Qarabağ müharibəsinin iştirakçısı özü Rusiya vətəndaşı, Azərbaycan vətəndaşı idi, amma Rus idi, amma birinci Qarabağ müharibəsinin iştirakçısı idi. Biz gənclər nəsə deyib gülürdik, bir də görürsünüz də, o gəlib bizə deyirdi, nə deyib gülürsünüz, biz hələ Qarabağı almamışıq, biz alanda deyib gülərsiniz. Bax, biz bu ruhla böyümüşük, başqa cür ona görə ola bilməz. Bilirsiniz, bir dənə də kiçik hadisəni deyim. Bir adamı çağırırlar tez-tez dəniz pişiklərində olduğum zaman, vətən, vətən deyə. Mən də hər dəfə diksinirəm ki, bu vətən kimə deyilə bilər də? Biz analar, yəni xalq özü, uşağa niyə adını vətən qoyasan ki? Və bu vətən, vətən müharibəsində gedib, vuruşub, 39 gün komada qalıb adam təzədən dirilib. Və yenə xidmətdə idi. Amma nə gözəl adı var. Siz təfsir, o adam yəni həqiqətən və yenə xidmətdə idi. Onun bədənini görəndə müharibənin bütün amansızlığı xəritə idi o bədəndə. Yəni tikiş yerləri, hamısı neçə dəfə əməliyyat keçirib. 39 gün komada qalmaq nə deməkdir də? Bundan sonra adam gəlib hərbi xidmətdədir. Ona o vətən adını qoyandan başlayaq biz birinci. Yəni, adama həqiqətən o oğlan indi də var da, qazimizdir. Gözəl addır. Bəli. Mən amma təzə-təzə eşidəndə diksinirim ki, kimə deyirlər vətən, haranı, bu nə müraciətdir bu? Bizdə var o ad. Vətən adı var. Adı var. Amma çox adın özünün insanın taleyinə təsiri, yaşamağı onu da, o taleyi yaşamağı. Mən sizə dedim, söhbət maraqlı keçəcək, dedim, ləzzətli olacaq. Bir dənə də söhbət var ki, bax, Zülfət əslində prodüserdir Zülfət xan. Rejissordur həm də, rejissor işləri də var. Amma çox nağa aparıcı olmuyor. Mən də onu deyirəm, də kaş aparıcı da olardı. İmkan vermədin, iki dənə sualım var, o sualı sənə verib. İki vaxtımız bitir. Həmi səs tembriniz. Üzür istəyirəm. Necə qəşək, danış suallarım qaldı. Səs tembriniz, danışıq tərziniz, hətta emosiyalara keçəndə belə səsiniz qalxmır. Yaşadıqlarımızda axı. Çox gözəl, o dərəcədə həm də sözün yaxşı mənasında rəhbər səsidir. Məsələn, insanları çatdırmaq, insanlar başa düşsün. Nə, rəhbər səsi? Lider də, lider də, o lider də. Yox, yox, rəhbər səsi, biri var ki, qışqırmaq. Rəhbər sözü yəni. Ha, sözü, rəhbər sözü. Niyə rəhbərliyi eləməkdə? Məndə bir kompleks yaradır o söz özü özü. Niyə uşaq gənclikdən rəhbərdə deyə kompleksi yananır? Həmişə də hər şey gözəl alınırdı, yaxşı alınırdı. O qədər suallar var. İndi biz hansını seçək, hansını verək son dəqiqədə? Yox, sual çatdırmayacaq. Məncə sual çatdırmayacaq, vaxtımız çox az. Yoxsa çatdıraq, yeni efirdən gözləntiləriniz. Yeni efirdən gələn. Və eyni zamanda ona bağlayın, qısa zəhmət olmasa, o vaxtın televiziyası siz işləyinə və indi nə çatışmır, nə olmalıdır? Televiziyada nə çatışmır, hər şey var artıqlaması ilə. Amma kimlər çatışmır, bu çox yaralı yerimizdir. Sizə deyim, kadr problemi var televiziyada, çox ciddi. Bugün elə gördüm elanınızı sosial şəbəkədə. Hamımız bunu yaşayırıq. Konkret hansı qolunda, televiziyada hansı qolunda? Və hamı aparıcı olmaq istəyir. Bu populyar media və ciddi peşəkar media məsələsi vardır. Artıq bu populyar media termin kimi gəlirik bizim leksiyonumuza. Hamı aparıcı olmaq istəyir.
Heç kim daha çox əziyyətini çəkib bu işi görmək istəmir. Elə bilirlər o qısa yoldur, rahat yoldur. Aparıcı olmaq üçün neçə ilcə partiyor olmuşuq biz. Hələ də. İndi də mi eləmişsiniz? Valla, indi də elədir. Prodüser olmuşuq. Bəli, hamısı. Amma bunun özü ilə... İstəklərimi deyə bilərəm, çünki televiziyada nə olmalıdır səlahiyyətində biri deyiləm və bunu bacaracaq adam da deyiləm də. Mən çox arzulayardım ki, bu populyar mediyadan peşəkar televiziyada uzaq dursun. Yəni, populyarlıq dalıca qaçmayaq. İnsanımızı düşünək, yetərincə problemi var bu dünyanın. Düzdürmü? Müharibələr, pandemiya, post-pandemiya, hələ yenə nə başımıza gəlir bilmirik. İqlim dəyişikliyi, şirin su problemi, dünya özü qarışıb. Və bu dönəmdə bizim ölkəmizin özündə də itkilərimiz ağır olsa da bizə təsəlli verən o qədər böyük qələbəmiz var. Amma o çox xırda, dörd divardan kənara çıxmayacaq məsələlər efirə ayaq açanda, onda bizim digər dəyərlərimiz itir. Mən çox istəyərəm ki, bütün televiziya kanallarının rəhbərləri də dostlarımdır. İctimai televiziya bunu öz missiyası olaraq eləyir. Mən bunu tək Azərbaycan televiziyasına aid etmirəm. Dünya olaraq da hamı o populyar mediyaya kökləndiyi üçün biz insanlarımızı get-gedə daha amansız, daha hissiyatsız vərdişlərə sövq edirik istər-istəməz. Manşetə o xəbərlər çıxmasın, intihar xəbərləri çıxmasın. İnsanlara, bugün insanların bir adam bir neçə, üç aylıq bir kursu öyrənməklə özünə biznes qura bilir. Bunu etsinlər. Bunları öyrənsinlər. Mən bu gənclərə həmişə bunu tövsiyə edirəm. Hamı bunu bacarsın. Təşəkkür edirik. Çox təşəkkür edirik. Çox danışdım ama. Yox, əla danışdın. Gözəl söhbətiniz üçün. Nəinki çox danışmadınız. O qədər doğmasız ki, adam bəzən hiss etmir efirdə oldu. Bir dənə də veriş lazımdır məncə. Və mən əminəm ki, tamaşaçılar indi deyirlər ki, kəş ki, Zülfət xanımı tez-tez çağırardı. Yenə çağırarıq. Yenə çağırarıq. Bizim qonağımız prodüser Zülfət Burayeva Qasımova. İctimai televiziyada onun layihələri var. İzləyə bilərsiniz. Biz də buradayıq. Gələn həftə görüşəcəyik. Hələlik. Sağ olun.